Bu sabahın efrindən herkese salamlar, sabahınız xeyirli, gününüz uğurlu olsun. Sağlam bədəndə sağlam ruh olar. Bu səbəbdən bugün studiyamızda sağlam qidalanmağı və sağlam çəki atmağı müzakirə edəcəyik. Səhər-səhər günümüzü açmışıq çiçəyi. Hər zaman olduğu kimi bu sabah verilişi bilirsən də saat 9:55-dən başlayır. Düz nahar vaxtına qədər izləyicilərə maraqlı məlumatları və həmçinin məsləhətləri buradan bölüşürük. Çünki mütəxəssislərimizlə müzakirə edirik. Sağlam qidalanmadan başlayırıq bugün həftəyə. Çünki bilirik ki, insan həyatının ən vacib sağlamlıq nüanslarından biri də düzgün qidalanmadır və pəhriz. Hər kəs bugün pəhriz saxlayır, amma düzgün pəhrizi necə saxlamalıyıq, hansı məşqlərdən istifadə etməliyik, bunu mütəxəssislərimizlə birgə bugün studiyamızda müzakirə edəcəyik. Və ən maraqlı məqamlardan da biri budur ki, Mehriban, bütün pəhrizləri, belə deyim, icazəsiz, dietoloqdan icazə almadan saxlamaq olarmı? Çünki pəhrizlər fərqlidir, hər orqanizma uyğun pəhriz növləri var, bunları müzakirə edəcəyik bugün studiyamızda. Və müzakirəmiz əsnasında istəyirik ki, izləyicilər bizimlə fikirlərini bölüşsünlər, çünki maraqlıdır bizim üçün. Bax, bu fikirləri bölüşdüyümüz bizi izləyən tamaşaçılarımız hansı metodlardan istifadə edirlər? Bunun üçün də 050-243-96-36 nömrəsi ilə əlaqə saxlayıb, bizə mesaj vasitəsilə öz suallarınızı və yaxud fikirlərinizi yaza bilərsiniz. Elə biz istəyirik ki, qonaqlarımızı təqdim eləyək, çox gözlətmədən ilk qonağımız Respublika dərəcəli məşqçi hakim Pərvin Yusubov. Sabahınız xeyir, xoş gəlmişsiniz Pərvin bəy. Buyurun, əyləşin. Digər qonağımız dietoloq Elnarə Yunis. Xoş gəlmişsiniz, sabahınız xeyirli uğurlu olsun. Xoş gördük. Və günün üçüncü qonağı həkim kardioloq Şəfa İsmailova. Sabahınız xeyir həkim, xoş gəlmişsiniz. Buyurun, əyləşin. Bax, beləcə, qonaqlarımızı artıq təqdim etmişik. Çiçək, mənə elə gəlir ki, bax, mövzunu daha aydın şəkildə anlamaq üçün bir arayış sujeti izləsək, lap yerinə düşər. Məncə də, əməkdaşlarımızın hazırladığı bir sujetimiz var. Onu izləyək, daha sonra verilişimiz qaldığı yerdən davam edəcək. Çoxların idmanla məşğul olduğunu görmək artıq təcrübəli deyil. İstər sosial şəbəkələrdən, istərsə də ətrafımızda aktiv həyat tərzi kifayət qədər təbliğ olunur. Bəs bu aktivlik həyatımızı necə təsir edir? Kardio məşqi ilə məşğul olduqdan sonra isə, belə deyim mən sizə, normal təzyiq olaraqdan, yəni təzyiq yuxarıdırsa, əgər təzyiq normallaşır, kardio məşqləri üstünü gələn insanlar mütləq şəkildə pəhriz saxlayırlar ki, o pəhrizin də faydasını gün ərzində görürlər. Necə enerjili, necə cümrah olurlar. Yəni, kardio məşqini istər sonda olsun, istər əvvəl olsun, bununla da idman zamanı özündə olan enerjini yüksək şəkildə biruzə verir. Gənclərə, böyüklərə, xanımlara, uşaqlara, hər bir kəsə məsləhət görürüm, idmanla məşğul olsunlar. Çünki idman sağlamlıqdır, idman mədəniyyətdir. Ən azından necə yiyəcəksən, necə yuxu yatacaqsan, hamısını bəhrəsində görmək mümkündür. Gənc nəslin sağlamlığı və fiziki cəhətdən inkişafı dünyada ən vacib məsələlərdən biridir. İdman insanların sağlamlığına xidmət edən ən mühüm amil. Uşaq və gənclərin mənəvi tərbiyəçisidir. Mütəmadi idman məşqlərinin faydaları hər kəsə məlumdur. Lakin bir çox insan vaxt məhdudiyyətindən idmana laqeyd yanaşırlar. Günün rejimini araşdıran alimlər 18-64 yaş arasında olan insanlarda qısa müddətli intensiv hərəkətlərin, məsələn, yerimək, 10 dəqiqəlik mütəmadi sürən idman məşqlərinə bərabər olduqlarının nəticəsinə gəliblər. Bu cür kardio məşqlər bir sıra xəstəliklərin, həmçinin xroniki ürək xəstəliklərinin qarşısını alır. Hal-hazırda günümüzün ən qlobal problemlərindən biri olan artıq çəkidən əziyyət çəkmək, sağlam qidalanmamaq, aşırı dərəcədə qan təzyiqi, bunların hamısının əsas səbəbləri düzgün qidalanmamaq, düzgün həyat tərzi sürülməkdir. İdmanla məşğul olarkən özümdə ən əsası qan dolaşım sistemində, hətta həzm problemləri olan bir insanlarda belə, yəni onun necə gözəl bir fayda verəcəyini özləri görəcəklər. Əlbəttə, idman sadəcə uşaqların və gənc nəslin məşğul ola biləcəyi bir məşğuliyyət deyil. Müasir dövrümüzdə idman yaşlı əhali arasında da güclü mövqe tutur. Bəziləri üçün idman yalnız hobbi deyil, həm də həyatının bir hissəsidir. Gənc və yeniyetmə yaşlarımdan idmanla məşğul olmuşam. O idmanda olaraq özümü fəal və aktiv hiss eləmişəm. Təzyiq nə olduğunu bilmirəm. İlk növbədə səhərlər ən azından idman gimnastikasını insanlara və yeniyetmə və uşaqlara yəni tövsiyə edirəm ki, ondan məşğul olsunlar.
sujetimizi izledik ve teşekkürümüzü bildirir. Müsahiblerimizin de çok farklı fikirleri oldu ve idmanın xüsusilə insana sağlamlıq göstericisi olarak daha vacib sayıldığını ve xüsusilə de bu bazen artık çekiden azad olmak için de bir vasitə kimi birinci pillelerde dayandığını da bilirik ve izleyicilerimizle bugün elə bunu bölüşmək istedik ki, eğer artık çekiden əziyyət çekirsinizsə, bundan necə azad olabilirsiniz ve düzgün pəhriz necə olmalıdır? Studiyamızda qonaqlarımız da var artık, Çiçek. Ve ben istedim ki, söhbətə onlarla başlayaq. Məncə də. Elnara xanım, maraqlı olardı ki, bizə qeyd edəsiniz, pəhriz saxlayırıq məsələn. Saxladığımız pəhrizi sona qədər yekunlaşdıra bilmirik, saxlamağa belə deyik, iradəmiz yoxdur. Əgər pəhrizi yarımçıq saxlayırıqsa, bunun hansısa bir fəsadları var mı? Və yaxud da o müddətdən çıxma üsulu var mı? Ümumiyyətlə, pəhriz birinci növbədə deyim ki, buna insanlar müvəqqəti olaraq yanaşmamalıdır. Birinci səhvləri odur. Müvəqqəti olaraq qısa bir müddətdə, misal üçün bir aylıq, iki aylıq mən pəhriz saxlayacağım, bununla da bütün problemlərim həll olacaq. Belə bir şey yoxdur. Buna sağlam həyat tərzi kimi baxılmalıdır və elə başlıca o yarı yolda qoymaqlarından səbəbi də biri budur. Bir də ikinci səbəb odur ki, çox zaman öz başına etdiyi diyetlərdə çox qısıq bir kaloridən istifadə edirlər. Yəni demək olar ki, pasiyentlər aclıq moduna girirlər. Və təbii ki, bu uzun müddət çəkə bilməz. Müəyyən bir vaxtdan sonra artıq başlayır, orqanizmdə də fəsadlar ortaya çıxır, qan təzyiqi aşağı düşür, baş gicəllənmə və s. fəsadlar araya çıxır və insan fikirləşir ki, bu məndə alınmır, elə mən yarı yolda qoyum, başlayayım yenə həmənki kimi qidalanım. Amma düzgün qidalansalar, düzgün diyet saxlasalar, hansı ki orada karbohidratlar da, zülallar da, yağlar da hamısı nisbəti, bir-birinə olan nisbəti hesablanıb, yəni aclıq olmadan günlük kalorisinə baxılıb ona uyğun diyet proqramı verilərsə də, və diyet zamanı demək olar ki, hər şey qıda rasionundan insanlar çıxardır. Fikirləşirlər ki, yağı çıxardıram, duzu çıxardıram, şirniyyatı çıxardıram. Təbii ki, biz müəyyən bir yerdə bezəcəyik bundan. Yəni, mümkün deyil insan bir ömür boyu belə qıdalansın. Amma bunların hamısını qıda rasionunda saxlayaraq, sadəcə yox, hansı miqdarda və hansı saatda yiyəcəyik, buna əsas da fikir verməlidirlər. Belə qidalansalar uzun müddətdir, bunu artıq sağlam həyat tərzinə keçirdə bilərlər. Amma bir söz deyim ki, misal üçün elə insanlar var ki, bütün ömür boyu diyetdədirlər. Hər həftənin birinci günü diyetə başlayırlar, həftənin sonu gələndə deyir ki, əşi, bir də birinci gündən başlayaram, 6 bazar da yiyeyim və yaxud da ki, ən yaxşı halda hər ayın birindən başlayırlar diyetə. Belə etməsinlər, onlarsa da məsləhət görürüm ki, ümumiyyətlə diyet saxlamasın, çünki hər dəfə bədəni stresə salırlar. Hər dəfə mən diyetdəyəm deyib diyet saxlayırlar, yarı yolda qoyurlar, bədəndə bir öyrəşmə olur. Səhərsi günü biz diyet saxlayanda da bir o qədər ona cavab vermir. Çünki deyir, bədən yaddaşı deyilən bir şey var. Pozulur artıq. Bəli, artıq o düzgün deyil. Əgər bu yola başlayıblarsa da sona qədər getməlidirlər, artıq çəkidən azad olmalıdırlar, pilənməyə bir xəstəlik kimi baxmalıdırlar. İndi irəliyən dəqiqələrdə bundan danışacaq ki, nəyə görə insanlar kilo verdikdən sonra kiloları geri qayıdır. Yəni, əsas arıqlamaq deyil, əsas arıqladıqdan sonra o kiloların geri qayıtmamasıdır. Tənzimləmək lazımdır, balansı. Aha, vurguladı əslində İlnarə xanım bunu ki, məsələn, hər ayın biri və yaxud da bir həftəlik pəhrizdə olan insanlar var. Elə insanlar da var ki, deyir, bugün yiyeyim, sabahdan pəhriz saxlayaram artıq. Bunun da fəsadları çox böyükdür, təbii ki. Çox insanlar da var ki, ümumiyyətcə deyir ki, bir həftə 6 gün yedimsə, bir gün dietanı pozub istədiyin qidanı qəbul edə bilərsən. Mənim də tanıdığım şəxsən belə insanlar çoxdur. Və bu barədə daha ətraflı fasilədən sonra davam edəcəyik. Qısa bir fasiləmiz var. Qaldığımız yerdən davam edirik söhbətlərimizə. Bu sabah verilişini izləyirsiniz və bugün sağlam şəkildə qidalanma və bəzən də bədənimizdə yaranan artıq çəkidən düzgün şəkildə necə azad ola bilərik, həmçinin kardiyo məşqlərdən danışacağıq. Amma izləyicilərimizə verilişimizin gedişatı ərzində həm də maraqlı xəbərləri də çatdırmağa çalışırıq. Çünki verilişimiz mütləq şəkildə izləyicilərin dünya görüşünə də xitab edir Çiçək və çox maraqlı bir xəbər tapmışam izləyicilər üçün. Deməli, Montenegro'da çox maraqlı bir çempionat keçirilir və bu ənənəvi bir çempionatdır ki, Ən Tənbəl Vətəndaşlar adlı çempionatın bu ildə həyata keçirilməsi ilə bağlı müəyyən tədbirlər görülüb və bu çempionat həyata keçirildiyi zaman ərzində 50 gün davam edən yarışda Lidiya Markoviç və Filip Knezoviç
finala qalıblar. Və maraqlısı burasındadır ki, onlara gün ərzində 3 dəfə 15 dəqiqəlik fasilə verilib ki, müəyyən ehtiyaclarını qarşılaya bilsinlər və sonda artıq finala birincilikdən ötürü qalmaq istəyən 2 nəfər var imiş. Həmin bu Lidiya adlı xanımla Filip adlı bəy. Və sonradan Filip belə deyək də bir centilmenlik edib və deyib ki, mən öz yerimi verirəm Lidiya adlı bu xanıma. Belə qərara gəliblər ki, artıq bu 1200 saatlıq ayrılan bir vaxtın sonunda Lidiyanı qalib kimi seçsinlər və Lidiya Filipin ona qarşı olan bu centilmenliyinin qarşılığında da 1000 avroluq, yəni bizim pulla belə desək 1790 manatlıq bir mükafatı onunla birgə yarı bölüblər və yarışın beləcə qalibi olublar. Mən çox məhtəl qaldım sözünün açığı, yəni 1200 saat yatmaq, özü dayanmadan yatmaq. Biz olsaydıq, şəxsən mən olsam bacarmazdım. Əlbəttə, çətin bir prosesdir. İndi düzdür, tənbəllik hamı da var. Xarakterində bəzi, müəyyən qədər tənbəllik var. Yuxuya, yatmağa çox insan meyillidir. Ancaq o dərəcədə yatmaq artıq bir, mən deyərdim ki, bəlkə də xəstəlikdir. Bunun müqabilində pul verirlər. Bilmirəm, indi Azərbaycanda belə bir yarış olsa kimlər qatılardı, kimlər qalib olardı, maraqlı olardı. Bunun əslində biraz artıq çəkinin artmasına da daha çox, yəni bir səbəbi kimi göstərilə bilər, əlbəttə, daha çox yuxu yatmaq. Yəqin ki, sən də görmüş olarsan. Əlbəttə, yatmaq, hərəkətsiz qalmaq artıq çəkinin yaranmasının, mən deyərdim ki, başlanğıcıdır, təməl başlanğıcıdır. Yox, arada fasilə verib qida qəbul eləyiblər. Təbii fasilə var. Ehtiyaclarını qarşılayıb, daha sonra yenidən yatırlar. Səndə nə xəbərlər var bəs? Mirvan, mən də bir maraqlı xəbər tapmışam. Belə deyim, sosial mediada araşdırmalar apararkən bir maraqlı xəbərlə qarşılaşdım. Əslində, hamımızın bildiyi Pifaqor teoremindən danışacağım mən. Bildiyimiz kimi, Pifaqor dünya şöhrətli filosof, riyaziyyatçıdır. Ancaq belə bir xəbər var ki, Pifaqor teoremindən istifadə edərək düzbucaqlı daxilində diaqonalın uzunluğunu həll edən qədim Babil lövhəsi tapılıbdır. Yəni, bu da o deməkdir ki, qədim Babil lövhəsində Pifaqorun teoremi çəkilib, müzakirə olunubdur. Tədris məqsədi ilə istifadə edildiyi deyilən lövhənin eramızdan əvvəl 1770-ci ilə, yəni Pifaqorun doğulmasından əsrlər əvvələ aid olduğu bildirilibdir. Bəlkə Pifaqorun bundan ilə xəbəri var imiş, həmin o, belə deyək də, tabilə baxıb və onu eyni ilə öz teorimində göstərib. Biz bilirik ki, Pifaqorun heç bir əl yazısı orijinal halından bugünümüzə qədər gəlib çatmayıbdır. Bəli. Bəlkə də ola bilər ki, o Babil lövhəsindən ilhamlanaraq mən deyərdim ki, bu teoremi icad edibdir Pifaqor da maraqlıdır. Yəni, əsrlər əvvəl nə olub, nə baş verib Pifaqor bu teoremi icad edərkən həqiqətən də o lövhədən ilhamlanıbmı? Çox maraqlıdır. Amma bir maraqlı nüans var ki, əgər ilhamlana bilsəydi, o dövrdə həmin o Babil lövhəsi insanlara məlum olardı. Demək ki, o dövrdə məlum olmadığı qədəri ilə Pifaqor sonradan özü bu teoremi artıq araşdırıb, tapıb və insanları təqdim edib. Bəzən olur da təsadüf nəticəsində insanlar əsrlər əvvəl düşündüyü ilə əsrlər sonra olanlar üst-üstə düşə bilər. Əlbəttə, bu bir təxminlərdir. Hər kəs yürüdür. Əsrlər əvvəl nələr olubdu, necə olubdu onu biz bilmirik və güman edirik ki, Pifaqor özü kəşf edibdir bu teoremi. Əslində, yəqin ki, bununla bağlı bir nəticə, son nəticə olacaq və bunu buradan izləyicilərimizlə bölüşmək istəyərik. Biz isə söhbətimizdə nədən danışırdıq? Sağlam qidalanmadan, artıq çəkinin bədəndən atılmasından. Nari xanım, az öncə sözünüz yarımçıq qalmışdı. İstəyərik ki, davam eləyəsiniz. Buyurun. Bir daha tamaşaçılarımıza xatırladım, nədən söhbət gedirdi. Burada biz danışırdıq ki, kilo verdikdən sonra necə edək ki, o kilolarımız geri qayıtmasın. Çünki gələn pasiyentlərin əksəriyyətin sualı budur ki, hətta deyirlər ki, zəmin verirsiniz ki, mən arıqladıqdan sonra mənim çəkim geri qayıtmayacaq. Yəni, belə suallar verənlər də var. Birinci növbədə deyim ki, piylənməyə bir xəstəlik kimi yanaşmalıdırlar. Bizim ən başlıca elə problemimiz budur ki, piylənməyə biz bir görüntü olaraq bir defekt kimi yanaşırıq, amma xəstəlik kimi yanaşmırıq. Misal üçün, primitiv bir misal çəkəcəm. Yəqin ki, hər kəs angina olur ömründə bir dəfə də olsa və yaxud da tez-tez. Onun səbəbləri var. Soyuq su içmişdim, dondurma, məsəl üçün, yemişdim, angin oldum. Müalicə olunur, keçir, gedir. Amma kimsə zəmin verirmi ki, səhərsi günü o yenə də soyuq su içsə, dondurma yesə, yenə angina olacaq və yaxud da olmayacaq. Çox güman ki, olma ehtimalı daha çoxdur. Misalı nəyə görə gətirəm? Bəli, əgər bir insan piylənmədən əziyyət çəkirsə, piylənmə xəstəliyi varsa da, biz onu müalicə edirik.
Amma təkrar yenə həmənki həyat tərzinə qayıdacaqsa da, həmən xəstəlik yenə qayıdacaq. Yenə həmən piylənmə ilə rastlaşacaq. Söhbət burada oradan, ondan gedir ki, yəni biz bunu sağlam həyat tərzinə keçdikdən sonra o zərərli vərdişlərimizdən imtina edirik və təbii ki o xəstəliklə bir də rastlaşmayacaq. Yəni piylənmə ilə rastlaşmayacaq. Yox, əgər həmənki zərərli qidalardan, fast fooddan tutmuş, şəkər, aşırı dərəcədə kalori qəbul bunları edərsə təbii ki çəki də geri qayıdacaq. Yəni elə bir dünya, elə bir şey hələ icad olunmayıb ki, istər əməliyyatdan sonra, istər hər hansı ümumiyyətlə dünyada 200-dən artıq diyet növü vardır. Hansı diyet olursa olsun, nədən istifadə edirlərsə etsin, əgər köhnə həyat tərzinə qayıdacaqlarsa, o kilolar təkrar geri qayıdacaq. Və heç kim ona zəmin dura bilməz ki, hə, sən bundan sonra nə ürəyin istəyir, yi, iç və sənin kilon geri qayıtmayacaq. Bu absurddur, yəni bu yanlış bir düşüncədir. Piylənmə bir xəstəlikdir, bunu xəstəlik olaraq qəbul etsinlər. Bir misal da çəkim, nəyə görə misalları çəkmək istəyirəm ki, tam tamaşaçılarda belə bir fikir formalaşsın ki, bu həqiqətən də nədir piylənmə. Misal üçün, ödündə problem olan insan öd kisəsindən əməliyyat olur, ödü çıxır və ona hər bir əməliyyat edən həkim tövsiyə edir ki, qızardılmış şeylər, acı, istiyot, bu kimi qidalardan müəyyən bir diyet listəsi verir ki, bu kimi qidaları qəbul etmə, məsləhət deyil. Az-az yiyi, tez-tez yiyi, birdən-birə çox yemə və pasiyent bunların heç birinə rəyət etmir, yenə öz bildiyi kimi qidalanır. 3 il, 5 il müddətində öd axarlarında yenə həmənki daşlar əmələ gəlir. Nəyə görə? Çünki düzgün qidalanma etmir. Düzgün həyat tərzi keçim. Yəni, bir xəstəliyi tamamilə yox etmək, o hamısı insanın öz əlindədir. Eyni ilə də piylənmə. Əgər deyiləni rəyət edərlərsə. Bax, o son zamanlar mənə zəmin verirsinizmi ki, zəmanət verirsiniz ki, mən arıqladım, bir də kökəlməyəcəm deyən pasiyentlərimi deyirəm, siz də mənə zəmin verin ki, mən sizə dediyim bu stop proqramında nələr ki olar, nələr olmaz, onu yeməyəcəksiniz. Hamısını əməl eləyəcəksiniz. Hə, yəni, o, əgər onu əməl eləyəcəksiniz, bəli, çəkiləriniz geri qayıtmayacaq. Siz mənə zəmin verin ki, onu etməyəcəksiniz, o zaman mən də sizə deyim ki, bəli, çəkiniz geri qayıtmayacaq. Hər şey insanın öz əlindədir. Hətta belə bir, özür istəyirəm, təcrübə də keçirilib. İllər öncə Amerikada bir şov vardı. 10 nəfər artıq çəki yox, yəni piylənmədən əziyyət çəkənlər yığılıb, yüzün üzərində çəkisi olan və bunlar hər kəsin önündə arıqladıblar. 6 ay ərzində bütün məşqlər, qidalanması hamısı həmən o şovda paylaşılıb. Və hamısı da arıqlayıb, müəyyən bir çəki verib, 10 nəfər. 6 il ərzində həmən o insanları izləyiblər, həyat tərzlərinə baxıblar necə. 6 ildən sonra həmən çəki, həmən insanlarda 9 nəfərində qayıdıb eyni ilə. Bir tək bir nəfərdə qayıtmayıb çəki. Əslində piylənmə bir piylənmədən azad olduqda, arıqladıqda bir xəstəlik olduğuna görə bir digər xəstəliklərdə kimi remissiya dövrünə keçir. Aha. Yəni tamamilə sağalma yəni, söhbəti yoxdur. Biz əslində sağlam qidalanmağı həyat rutininə çevirməliyik və mütəmadi olaraq sağlam qidalardan istifadə etməliyik. Zamanında birinci növbədə qidalanma bəli, qida belə deyim də vaxtlarını vaxtı-vaxtında qəbul etməliyik qidaları. Bəli. Gecə geç saatlarda, səhər erkən saatlarda həyat tərzimizə çevirməliyik. Sağlam yaşamağı, bəli. Sağlam qidalanmağı. Bəs bir sual da yaranır ki, artıq çəkini dietadan, pəhrizdən sonra artıq çəki alır xanımlar. Pəhrizi pozduqdan sonra, əvvəlki qidaları qəbul etdikdən sonra bəli. Artıq çəkidən əlavə hansısa bir xəstəliyin yaranması ehtimalı varmı? Həmən o piylənmədə əziyyət çəkdiyi xəstəliklər var. Onlar eyni ilə geri qayıdır. Hələ bir üstəlik də digər xəstəliklər də qoşulur. Bir dəfə biz sadaladıq ki, piylənmədən hansı xəstəliklər əmələ gəlir. 22 xəstəliyin adını çəkdik. Qaraciyər piylənməsi, xolesterin, hətta ürək qan damar sistemi, insult və s. sonsuzluğa qədər, yəni bunu saysaq həm qadınlarda, həm kişilərdə sonsuzluq. Yəni demək olar ki, əksər problemlərimiz elə bizim kilo ilə asılıdır. Yəni bəzən pasiyentlər gəlir, ovuc-ovuc dərman içir, halbuki onun bir həlli var ki, artıq çəkidən azad olmaq. Aha. Siz özünüz də vurguladınız ki, fəsadların içərisində bir çox xəstəliklərin baş qaldırması artıq önəmli görülür və
Bunu əgər qarşısı alınmadığı halda çox böyük mənfi nəticələrlə sonlana bilir. Həkimimizdən elə istədi bu haqda soruşaq, qan damar sistemindən danışdıq və artıq çəkinin ürəyimizə göstərdiyi zərərlər nələrdir, qan damar sistemimizdə hansı problemləri yaradır? Buyurun. Düzdür, mən İnari xanımla çox razıyam ki, artıq bu piylənmə, artıq çəki problemi bir xəstəlik formasını alıb və bunu da doğrudan da xəstəlik kimi qəbul eləmək lazımdır. Bunu bölürlərdə artıq çəkisi olan insan və artıq çəkisi yox, xəstəlik forması almış insanlar. Bunun da bir kriteriyası var, hansı ki bədən kütləsi indeksi. Bədən kütləsi indeksini hesablamaq da olar, onu demək də olar ki, bu bədənin çəkisini, bədənin boynu özünə vurub bölməsindən əmələ gələn bir şeydir. 18-20-yə qədər normal çəki sayılır. Nəzərə saxlayın ki, 18-dən aşağı da düzgün deyil. O da bir xəstəlik, xəksiya xəstəliyi növüdür. 25-dən 30-a qədər artıq o şey sayıla bilər, xəstəlik sayıla bilər. Aha. Bu 20-30-a qədər insan bir heç nə hiss eləmir. Sadəcə bir az zəiflik hiss eləyə bilər, əvvəlki işi tuta bilmir, əvvəlki hərəkəti edə bilmir. Təngi nəfəslik. Bəli, 30-dan yuxarı təngi nəfəslik artıq bunu heç cür bir adi fiziki gərginlikdə də özünü bildirir. Ürək döyüntülər baş verir, təzyiq başlayır qalxmağa, şəkər önü vəziyyət yaranır və s. Qara ciyər piylənməsi, İnarə xanım vurguladı, 35-40 arası bu üçüncü dərəcə piylənmədir və 45-dən yuxarı, 40-45-dən yuxarı bu artıq həyatı təhlükəli bir vəziyyət sayılır. Bəli. Ona görə bununla mübarizə aparmaq çox böyük bir səbir və əzm tələb eləyir. Çünki bu artıq 21-ci əsrin bir pandemiyası formasını almışdır. İnsan digər xəstəliklərlə mübarizə aparmağı öyrənib, yəni infeksion xəstəliklərin çoxsunla mübarizə aparır, başqa xəstəliklərin dərmanla, həblərlə yolunu tapıb mübarizəsini. Ancaq bu biz hər şeydən arxeyin olan zamanı, bu artıq çəki təhlükəsi bizim başımızın üstünü alıb və indi 40 yaşdan yuxarı insanların çoxusu, hər 10 nəfərdən 4-ü, hətta 5-i ölkələr üzrə fərqlənir. Artıq çəkidən əziyyət çəkir və artıq obeziti xəstəsi sayılır. Yəni, biri var artıq çəkir, biri var xəstə. Xəstəlik sayıla bilir. Həkim, bunun səbəbini nədə görürsünüz ki, məhz yəni, bu son illərdə bu qədər hədsiz dərəcədə çoxalıb və xəstəlik halını alır? Düzdür, bəli, alıb. Bunu biz hamımız fizikanı keçmişik. Əgər Newtonun qanununa görə bu enerji gəlirsə, o enerji istifadə olunmalıdır. Və bunun iki səbəbi artıq bəllidir. Biri enerjinin artıq gəlməsi və enerjinin az istifadə olunması. Sərf olunmaması. Yəni hipodinamiya. Hansı ki, biz əvvəl insanlar uzun yollar qət edirdi, indi avtomobildən gedir. Nə bilim, evdə iş tuturduq, indi pilisos özü bizə deyir, tosoran deyir ki, otur mən öz işini, sənin işini görəcəm artıq. Ona görə insanların hərəkəti çox azalıbdır. Çox azalıb, bir düyməni basmaqla biz işimizin yarısından çoxunu həll etmiş oluruq. Hipodinamiya eyni zamanda qida. Qida vərdişlərimiz çox fəsad törədir. Çox, yəni, illa da uşaqlarda qida vərdişləri heç qənaət bəxş deyil. Uşaqlara biz çox ziyanlı şeylər alırıq, əzizləyirik ondan və uşağı vaxtlı yeməyə öyrətmirik, zamanla yeməyə. İlə hər saat nəsə atışdırmalar, onlar insulinə rezistentlik yaradır, atışdırmalar. Ondan da bədəndə artıq birinci addımı atmış olur körpə yaşından uşaqlarımız. Yeməkdən imtina edə bilməyən xanımlar var ki, nə qədər pəhriz saxlamaq istəsələr də, çəki atmaq istəsələr də, sadəcə yeməkdən imtina edə bilmirlər. Bu zamanda idmana üst tuturlar. Bəli, ki, mən idmanla arıqlayacağım. Mən istədim, Pərvin bəy, bu barədə məlumat versin. Pəhriz saxlamadan idmanla arıqlamaq mümkündürmü sizcə? Əvvəlcə, hər birinizin sabahı xeyri olsun. Yəni, hər birinizi salamlayıram. Bugün 9 oktyabr, bildiyiniz kimi, mövzudan biraz kənara çıxacağım. Bugün 9 oktyabr Azərbaycanın şanlı qələbələrindən biridir. Xocavəndin azad olunması günüdür. Bu münasibətlə bütün xalqımızı təbrik edirəm. Şəhid atalarını, şəhid analarını əllərindən öpürəm və bütün orada döyüşən uşaqları hər birini təbrik edirəm. O ki, qaldı mövzumuza, bəli. Çox demək olar ki, burada həkimlərimiz də qeyd elədi.
pəhrizdən, çəkidən əziyyət çəkən demək olar ki, ən çox idmançılardır. Nəyə görə? Biz idman vaxtı idmançılarımızı hazırlayarkən, özlərimizdə idmançı olmuşuq. Hazırlaşarkən bəzən çəki salıb və o çəkidə sürətli şəkildə geri qayıdır bizə. Bundan ötürü də, yəni üzr istəyirəm, pasiv həyat şəraitində oturmaqla və ya sən qısa müddətli məşq eləməklə heç vaxt bir yerə nail ola bilmirsən. Sən mütəmadi gərək məşqlərini eləməlisən. Həkimlərimiz qeyd elədiyi kimi yemək gərək dietlərinə fikir verməlisən. Əsasən xanımlara bundan səslənmək istəyirəm. Yəni deyirlər ki, biraz yürüməklə, biraz yeriş qaydasından arıqlamaq olur. Bu hardasa belə deyək də 50% arıqlamaq olar. Bəli. Düzgün şəkildə getdikdə, məsəl üçün deyək də biz elə hamısını yeriş şəklində qeyd eləyə bilmərik. Düzgün yerimək vaxtla, ayağın sürətini, tempini eyni şəkildə saxlamaqla, bəli, bu şəkildə arıqlamağa nail ola bilərik. Amma hər gün idman elə bir şeydir ki, başqa həyat tərzi elə bir şeydir ki, həyatımıza da hər gün yüksəyə bir, belə deyək də, bir özümüzə seçirik ki, biraz yüksəyə qalxaq, biraz yüksəyə qalxaq. Ondan ötürü də bizə lazımdır ki, yəni yeridikdə, məsələn, bir gün 10 dəqiqə yeriyirsənsə, səhər 1 dəqiqə və ya 2 dəqiqə əlavə eləməlisən bunu. İstər vaxtımız çatmır, bəyək qeyd elədik ki, vaxtımız çatmır. Valla insan istəyəndə hər şeyi vaxt tapa bilir. İstər yeməyinə, istər məşqinə, istər həyat tərzindəki disiplininə, hər şeyi vaxt tapa bilir. Pərvin bəy, biz istəyirik Buyurun. Ki, fasiləmiz var indi. Fasilədən sonra necə günbəgün daha sağlam şəkildə arıqlaya bilərik idman yolu ilə? Təbii ki, bu haqda danışaq. İndi isə keçid alaq fasiləyə. Fasilədən sonra isə ekranlardan ayrılmayın ki, bugünkü söhbətimizdən xəbərdar ola biləsiniz. Qısa bir fasilədən sonra yenidən bir aradayıq. Bizə yeni qoşulanların nəzərinə çatdıraq ki, bugün studiyamızda optimal sağlamlıq üçün edilən məşqlərdən, sağlam qidalanmadan və pəhrizdən sonra bədənimizin geri qazandığı artıq çəkidən danışırıq. 050-243-9636 nömrəsi ilə əlaqə saxlayaraq siz də öz fikirlərinizi bizlə mesaj vasitəsilə bölüşə bilərsiniz. Və onu da vurğulayaq ki, verilişimizin gedişatı ərzində təqdim etdiyimiz sujetlərlə belə biz sizə məhz bugünkü mövzumuzu daha yaxından çatdırmaq istəyirik və indi balaca bir dostumuzun hekayəsini izləyəcəyi dostlar rubrikasında onu da vurğulayaq ki, əziz izləyənlər. Biz məşqlər deyirik, idman deyirik, bunun içərisində üzgüçülük də var, qaçış da var və digər idman növləri də var. Məhz indi izləyəcəyimiz dostlar rubrikasında bunun nümunəsini görəcəksiniz. Gəlsin. Bugün sizə çox dəcəl, amma bir o qədər də istedadlı dostumuzla tanış edəcəm. Adı Fidandır. Onu elə hovuzda üzdüyü yerdə tutdu. Cəmi 7 yaşı olmasına baxmayaraq, həm gimnastika, həm də sürətli hesablama texnikası ilə məşğul olur. Salam. Salam. Əvvəlcə də görüm, səni niyə dəcəl adlandırırlar? Mən özümü dəcəl kimi görmürəm. Sualımı bir də müəllimiyə ünvanlamaq istərdim. Niyə istedadlı uşaqlar hər zaman dəcəl olurlar? Bu yaş uşaqların əksəriyyəti dəcəl olur. Fidansa özünü daha sevimli göstərmək üçün dəcəlliyindən bizləri özünə cəlb eləmək istəyir. Fidanın dəcəlliyi dərsləri mənimsəməsinə mane olmur ki? Xeyr, əsla. Bu dəcəlliklə daha yeni bir şeylər, yeni nailiyyətlər əldə eləməyə çalışır. Yəqin diqqət mərkəzində olmağı sevən Fidan, ona görə diqqət tələb edən sürətli hesablama texnika növünü seçib. Gəlin bunu necə etdiyinə nəzər salaq. 27 üstəgəl 52 çıxaq 61 üstəgəl 21. Cavab C
Cevap 39. 24 çıxaq 14 üstəgəl 17 üstəgəl 21. Cevap? Cevap 48. Fidan, bizə də bunu necə etdiyini başa sala bilərsən? İstəsəz öyrədə bilərəm. Sağ əlimizdə 0-dan 9-a kimi ədədlər var. Sol əlimizdə 10-dan 90-a kimi ədədlər var. Üstə gələndə barmaqlarımızı açırıq, çıxanda bağlayırıq. Və beləcə toplamanın ötəsində gəlirik. Mən istədim, öyrəndim, siz də öyrənə bilərsiniz. Fidanı hesablamaları ilə baş-başa buraxıb, yollanırıq yeni dostlarımızın sorağına. Sabaha qədər! Bəli, Fidanın bacarıqlarını izlədik. Necə ki, o bu qədər az yaşında bir çox bacarıqlara mənimsəyib və öyrənib və onları nümayiş etdirməyə də çalışır. Təkcə həm də özü öyrənmir, öyrətməyi də çox sevir. Və buradan da elə biz valideynlərə müraciət etmək istəyirik ki, nömrəmizə təbii ki, müraciət eləyərək istedadlı övladlarını bizim sayımızda daha çox insana tanıda bilərlər. Məncə də... Az öncə qeyd etdik ki, kardio məşqlər dedikdə ağla qaçış gəlir, ilk qaçış gəlir. Mən bilmək istəyərdim, kardio məşq dedikdə başqa hansı məşq növləri var daha effektiv, təsirli? Əvvəlcə, bəyəxçi sualınızdan irəli gələrək idmana necə başlamaq lazımdır? Ümumiyyətcə, hər bir işdə başlayarkən səbirli başlamaq lazımdır və az müddətdə eləmək lazımdır. Yəni, artıq çəki almağın da elə səbəb ondur ki, birdən-birə insanlar bir şeydə yüklənirlər. Sonrasında bunu yorulurlar və bıraxırlar. Bıraxdıqdan sonra istər-istəməz o yorğunluq, fiziki yorğunluq və ya belə deyək də psixolojik yorğunluq onları yeməyə vadar eləyir, məcbur eləyir. Bundan ötürü də hər bir yəni idmançı olsun, istər adi insan olsun, məşq etdikdə zamanla və azdan çoxa yavaş-yavaş səbirli şəkildə irəliləməli. Yəni bir gün ərzində siz 2 saat məşq eləsəz, İstədiyiniz formanı ala bilmərsiniz. Buna illər lazımdır. Bundan ötürü də dəqiqələr, saniyələr yavaş-yavaş artırmaq lazımdır. O ki, qaldı sualınızda. Demək olar ki, idman fiziki hərəkətlərin üzərində qurulubdur. İdman vərdiş deməkdir. Yəni, birinci şəkildə bunu başa düşməliyik ki, idman vərdişdir. Hərəkətin topluluğu deməkdir, bizim vərdişimizin artırılması deməkdir. İdman vərdişində, kardio dediyimiz şeydə biz, Rus dində, Razmik Azərbaycan dində isinmə hərəkətləri deyirik də. Əvvəlcə mütləq lazımdır ki, yəni bu profesional idmanda da olsa, belə deyək də, həvəskər idmanda da olsa 40 dəqiqə isinmə hərəkətləri olunmalıdır. Yəni hər bir isinmə hərəkəti nədir? Hər bir oynağın, hər bir əzələnin isindirilməsi deməkdir. Bunların sayla və ya saniyə ilə təkrar olunması deməkdir. Bu müddətdə sizin həm bədən formanız, həm belə deyək də qan dövranınız həm normaya düşür, həm də bu bədən formanız normallaşmağa başlayır. Əzələ kütləsini artırmaqdan ötürü isə, yəni bundan ötürü belə deyək də ağır məşqlərə, yavaş-yavaş məşqin sürətini artırmaq lazımdır. Əsasən mən xanımlara belə deyək də bizim qlobal problemlərimiz xanımlardadır, düz kişilərdə də var. Amma xanımlar ən çox bunu beyinlərində saxlayır. Məşq edərkən tələsməsinlər. Yavaş-yavaş müddəti gözləsinlər. Yəni, buna belə deyək də, biraz psixoloji dözümlülük lazımdır. Yəni, qısa müddətdə mən bura nail oldum, qısa müddətdə də bunu bıraxsam, nə isə nail olacam, elə bir şey yoxdur. Əgər nail oldunsa da bunu davam elətdirməlisən və vərdişini davamlı şəkildə. İdman elə bir şeydir, sizə bir şey deyim. Yəni, düzgün vərdiş eləsəz, axıra qədər bu tempi saxlaya bilirsiniz. Yəni, beyninizdən asılı olaraq, axıra qədər bu tempi saxlaya bilir. Sadəcə, özünüzü həddən artıq yormaq lazım deyil. Yəni, özünüzü yükləmək lazım deyil. İnsanların problemi bundadır. Yəni, belə deyək də, televiziya və telefon vasitəsində bir şeyə baxırıq. Görürük ki, burada bəzi, belə deyək də, formalı və ya figuralı bir şey var. Özümüzü ona oxşatmağa çalışır. Qısa müddətdə onsuz da çata bilmirik. Sadəcə, psixolojik olaraq elə bilirik ki, oradayıq, amma orada deyilik. Buna illər lazımdır, buna belə deyək də zaman lazımdır. Bir də gərək məşq elədiyiniz müddətdə həm də yeməyinizə fikir verəsiniz. Yemək o demək də ölü ki, elə nə gəldi, yiyim, üzr istəyirəm, qarnım tox oldu, gedim məşq edeyim. Xeyr, elə deyil. Hər məşqdən əvvəl əsasən də xanımlar belə deyək də 90% bunu bilmir. Hər məşqdən əvvəl gərək ən azı 1 saat əvvəl yemək yeməyəsiniz və
veya yemeği bitirirsiniz ki, bu həzimdə rahat həzim olunsun. Ondan sonra siz belə deyək də, yağ kütləsini yandıra bilirsiniz. Çünki yemek yiyib elə çıxdım çölə gəzməyə veya getdim məşq eləməyə, bu həm mədiyə ziyandır, həm bədən olaraq heç bir şeyə çatmayasınız, həm də məşq vaxtı sizi yoracaqdır. Yəni elə belə deyək də, idmanda qoyulan disiplinli şəkildə qaydalar var ki, buna riayət olunmalıdır. Həm də məşqdən bir saat sonra, mütləq şəkildə bir saat sonra yemek yeməlisiniz. Yəni belə deyək də, yemek hər insanın evində başqa tərzdə pişir, hər insanın belə deyək də, yemek tərzi başqadır, onun heç bir adiyyatı yoxdur. Düzdür, bəzi zərərli yeməklər var ki, onlardan istifadə etmək, bu qazlı içəcəklər olsun, qızardılmış məsəl üçün tipsilər olsun və ya uşaqlar üçün bəyək həkimlərimiz də qeyd elədi, bəzi şiriniyyatlar olsun, bunlardan uzaq durmaq lazımdır. Amma normal gündəlik kalorimizi almadıqda, biz kalori yandırandan sonra da yenə həmən acılığı hiss edib daha çox kalori alırıq. Yəni problem bundadır ki, biz yeməkdən azaltmaq yox, düzgün şəkildə idmana başlayarkən bir saat əvvəl, bir saat sonra yemək sistemimizi qururuq və məşq vaxtında da gündəlik demək olar ki, idmançılar gündəlik 2 litrdən çox belə deyək, su sərfiyyatı aparıq. Su mütləqdir. Bu qazlı içəcəklər deyil, bu adi sudur, qaynamış şəkildə ola bilər, soyuq şəkildə ola bilər. Yəni su, düzgün su ehtiyatımızı almalıyıq ki, məşq vaxtı sudan istifadə eləmək lazımdır. Bəli, bu mütləqdir. Çünki həm ürəkdən ötürü, həm əzələnin, belə deyək də, yağ əzələsinin yandırılmasında suyun ən böyük köməyi olur. Yəni, həm də yorğunluğu aradan qaldırır. Çayla əvəz eləmək olmaz, sadəcə su. Xeyr, çay belə deyək də, çay yorğunluğu aradan götürür. Bu, yeməyə aid olan bir şeydir. Amma su məşq vaxtı təmizdir deyə, əzələnin yağ kütləsini yandırmaqda köməkdir. Həm də hərəkət funksiyasını artırır insanda. Ona görə, yəni, çay istirahət belə deyək də, kateqoriyasına aiddir. Üzr istəyirəm. Çay istirahət kateqoriyasına aiddir, amma su hərəkət artırmaq kateqoriyasına aiddir. Həm də əzələnin belə deyək də, formalaşmasında 99% və öz belə deyək də, mükəmməl rolu var. Ona görə həm belə deyək, yağı yandırır, həm əzələni artırır. Həm də tərləmə vasitəsilə də daha çox maya qəbul edildikdə biz onu tərləmə vasitəsilə də yağı yandırır. Atmış oluruq. Şəfa xanım, elə istəyərdik ki, bu kardio məşqlərdən danışırıq. Mən istərdim həkim olaraq kimlərə məsləhət görmürsüz kardio məşqləri və ümumiyyətcə biraz o kardio məşqlərdən danışasınız ki, izləyicilərimiz daha da çox maariflənsin. Buyurun. Ümumiyyətlə kardio məşqlər nədir və niyə onlar kardio adlanır? Onlar kardiyona görə adlanır ki, tuşlanıb ürək döyüntüsünün nəzarətinə. Yəni, biz özümüz də bir müayinə metodu kimi kardiyo məşqdən götürülmüş həmin o qaçış aparatından istifadə edirik və gizli gedən ürək problemlərini aşkara çıxardırıq. Bu necə baş verir? Yəni, xəstəni, pasientimizi yeridirik, ürək döyüntüsünü müəyyən həddə çatdırırıq və o həddə çatandan sonra artıq biz bilirik ki, burada gizli nəsə varmı aşkaranır. Eyni zamanda bu üsulu arxalamaq üçün də istifadə olunur. Necə istifadə olunur? Yəni, insanın yaşı istifadə olunur bilmək üçün. 220 rəqəmindən yaşı çıxılır və bu hədd olur bunun maksimal ürək döyüntüsü. Bu maksimal ürək döyüntüsündə insan yerisə, yəni döyüntüsünü qaldırıb 190-a çatdırsaq, bu demək deyil ki, eləcə yeriyirsən, bundan da arıqlayırsan. Xeyr, yeriş zamanı, yürüş zamanı döyüntü artmalıdır. 190-a hər adam çatanmaz, məşhur idmançılar bəlkə də çatar və bu onların nə qədər bu yükü çəkə biləcəyini göstərir. Adi insanlara 70-60%-ni çatanda döyüntünün maksimalından 70-60, yəni 220-dən 30-u çıxdıq, 190 oldu, 190-dan 60-70%-i 115-130 arası, yəni 120-də yerisə, 120 döyüntü ilə yerisə, siz fikir versəz, o aparatların hamısında döyüntü göstərən datçiklər var. Əlinizi belə tutursuz, yazılır döyüntü. Bu sırf ondan ötürüdür. Döyüntü 120-yə çatıb və 120-dən yuxarı qalxmalıdır ki, bu insan pi toxumalarından artıq istifadə eləsin və bunlar ərisin.
Yoxsa bu yediği o glukoz karbohidratlardan istifadə olunacaq, heç piyə dəxlisi olmayacaq. Və deyəcək, mən bu qədər əziyyət çəkirəm, mən bu qədər yeridim, vaxtımdan sərf elədim. Elnarə xanım məndən yaxşı bilər bunu. Tempo yürüş ona görə məsləhət görür. Çox zaman deyirlər ki, bir də müəllimin sözünü kəsmədim, amma bir söz deyim də, fiziki aktivlik biri var ki, biz əzələ kütləsi yığmaq üçün sportla məşğul olur. Biri var ki, biz sırf bədən tonusunda saxlamaq üçün və yaxud da arıqlamaq üçün. Bunların hərəsinin özünə uyğun məşqləri var, qidalanması var. İdmançıların qidalanmasında daha çox proteini, əgər əzələ yığmaq istəyirsə də, proteini üstünlük verilir. Amma normalda, əgər arıqlamaq istəyirsə də, burada qidalanma tamam fərqli olur. Ümumiyyətlə, deyim ki, 70% fiziki aktivlikdir, sportdursa da, daha doğrusu 70% qidalanmadırsa da 30% sportdur. Yəni burada birinci növbədə o 70% qidalanmaya bütün fikir verməliyik, ora yönlənməliyik. Qidalanma düzgün olduqda idmanla məşğul olanda bir nəticə əldə eləmək olur. Yoxsa ki, əgər biz arıqlamaq istəyiriksə də, qidalanmamıza nəzarət etmiriksə də, orada elə bir nəticə əldə etməyəcək. Uzaqbaşı bədən görüntü olaraq əzələ yığıldığına görə sanki arıqlayıb, amma tərəzdə də. Bəli, bədən şəkillənəcək, amma tərəzdə də bir o qədər dəyişiklik görməyəcək və xüsusi tərəzlər var. Adını çəkməyib, marka olaraq biz orada pasiyentləri həmən tərəziyə çıxartdıqda, orada bədən kütlə indeksindən əlavə olaraq bədən kütləsinin neçə faizi yağdan ibarətdir, daxili piyi, onların hamısını görürük. Və əgər düzgün qidalanmırsa da, daxili piyidən getmir. Yalnız əzələ formalaşır. Bunun burası bir də mütləq 15 dəqiqə ərzində biz yürüş etdikdə qanda şəkər tənzimlənir, 30 dəqiqədən sonra başlayır piylər parçalanma. Amma bu şərtlə ki, tempo yürüş olsun. Yəni, bəzən pasiyentlərə deyirik, yürüşə çıxın, o rəfiqəsinlə söhbət edə-edə parkda gəzirmiş kimi. Yəni, bu zaman biz pi parçalamırıq. Pi parçalım sadəcə bir yaxşı müsbət cəhət olur ki, oksigen qəbul edirik. Əgər o da danışmadan düzgün nəfəs alsaq, yəni burundan nəfəs alsaq, ağızdan versək, bütün hüceyrələrimiz oksigenlə təhciz olunur. Amma yoxsa həm də yürüş edərkən, düzdür deyirik ki, tempo yürüş edin, biraz hızlı, amma qaçmayın. Orada müəyyən bir həmən o ürək döyüncüsünə rəyət etmək şərtini. Amma elə olmalıdır ki, biz danışsaq da belə danışmağa təngi nəfəs olmadan tam danışa bilək rahat. Yəni, çox da bəzən onu pasiyentlər də səhsa, mən qaçım, qaçmaq olmaz. Xüsusilə də artıq çəkib, piylənmədən əziyyət çəkən bilirsiniz ki, burada bütün ağırlıq onurğa sütundan tutmuş, ayaqlarımıza ağırlıq olur. Bir təsəvvüzə gətirin ki, misal üçün onurğa sütumuz nəzərdə tutub 70 kilo üçün adam gəlir 120 kilo. Və biz ona qaçış deyə bilmərik. Bəli, amma hızlı, biraz tempo yürüş olmalıdır ki, o pillər parçalansın. Əslində, çox müşkül bir məsələdir, Çiçək. Mən bilirəm ki, indi bizi izləyənlər deyək ki, bəs bunu necə eləyək, onu necə eləyək və bunun üçün mütəxəssislərimizə də dəvət eləmişik. Məncə, daha aydın öyrədilməlidir bu məsələ. Az sonra Elnara xanım məlumat verər ki, düzgün qidalanmadan bəhs etdi. Düzgün qidalanma necə olmalıdır? Gün ərzində neçə dəfə qidalanmalıyıq? Bu qidaların arasındakı fasilə nə qədər olmalıdır? Bu barədə söhbətlərimiz olacaqdır. Əlbəttə, bizim fasiləmiz var. Fasilədən sonra mövzularımız daha da maraqlı olacaq, Mehriban. Bəli, çünki o bir söz var, deyirsən, gündə neçə dəfə yemək yersən, deyir, bir dəfə səhərdən axşama kimi bunu qəti şəkildə həkimlərimiz də, dietoloqlarımız da sizə məsləhət görmür. Hər bir şeyin zamanı olmalıdır, eyni zamanda qidalanmanın və idmanın da. Və ev şəraitində necə düzgün şəkildə bunu tənzimləyə bilərik, bu haqda danışacaq, amma fasiləmizdən sonra. Müzakirələrimiz davam edir. Bu sabah verilişində bugün sağlam qidalanma, artıq çəkidən azad olma və bu çəkilərdən azad olduqdan sonra o çəkiləri yenidən qazanmamaq üçün hansı metodlardan istifadə etməliyik? Bax, bunu müzakirə edirik. Siz də bizə 0-5-243-96-36 nömrəsi vasitəsilə mesajlarınızı yazıb ünvanlaya bilərsiniz. Elə mesaj demişkən, Çiçək, izləyicimizin mesajı var Pərvin bəyə. Elə istəyərdim onunla davam eləyək. İzləyicimiz yazır ki, salam, hər vaxtınız xeyir olsun. Ev şəraitində sadaladığınız bu məşqlərlə necə eləyib artıq çəkidən azad olmaq olar? Yoxsa mütləq şəkildə məşqçiyə müraciət etmək lazımdır? Buyurun, Tərim bəy. Siz necədir? Ev şəraitində demək olar ki, artıq çəkidən azad olmaq bir az çox çətindir. Çünki nəyə görə hər bir sahədə, hansı işi görürsənsə gör, özünü o sahəyə tam verməlisən. Yəni, özünü o sahədə profesional kimi fikirləşməlisən. Ev şəraitində istər-istəməz siz belə deyək də,
həyat evi də olsa, belə deyək də, bina evi də olsa, bəli, bu çətinlik çəkəcəksiniz. Çünki istəyirsiniz evdə başqa işləriniz də olacaq. Bundan ötürü mütləq parklara getmək lazımdır, zallara getmək lazımdır. Yəni, zal şəraitində sizin yorulduğunuz müddətdə sizdən əlavə orada olan idmançılar, görəsiniz ki, onlar yorulmuş, istəyirsiniz özünüzə bir stimul gələcəkdir və yavaş-yavaş hərəkəti az da olsa davam elətdirməyi bacarasınız və bu da sizi, belə deyək də, hər addımda, hər gündə irəli aparmağı bacaracaqdır. Ev şəraitində qaldıqda isə gerək mütləq şəkildə belədir ki, ev şəraitində gerək məşq vaxtını, məşqi elədikcə sayını artırmaq lazımdır. Məncə o qeyri-müşki məsələdir ki, ev şəraitində artırmaq bir çətin məsələdir. Yəni, çəkidən azad olmaq çətin məsələdir. Yəqin ki, zəcimiz də eşitdi. Bəli, yəqin ki, bundan ötürü parklarımız var. Şükür olsun ki, bugünkü gündə idman zallarımız da şəhərimizdə boldur. Yəni, belə deyək də, parklar və idman zallarımız bizim bugünkü gündə şəhərimizin əsas mərkəzinə çevrilibdir. Yəni, hər bir istədikləri park şəraitində olsun, zal şəraitində olsun, gedib məşq edə bilərlər. Bir də hansı işi görürsə görək, gərək beynimiz o işdə tam olmalıdır. Məsələn, ev şəraitində, üzr istəyirəm, yağın iyisində, evin bir başqa işində idmana tam şəkildə beynini verə bilməyəcəksən və bu da arıqlamağını, idman hərəkət eləməyini sən düzgün, belə deyək də, şəraitdə gəlib eləyə bilmirsənsə, nail ola bilməyəcəksən. Ondan ötürü zallar mütləqdir, parklar mütləqdir. Çünki hər bir halda idman elədikdə gərək həm bəyəx həkimlərimiz də qeyd elədi, oksigeni düzgün almalıyıq. Biz bəyəxlarımızda qeyd elədi, idmana başlayarkən hamı özünü idmançı kimi saymaqdır. Xeyr, bunu birinci şəkildə gərək qidalanmanı normallaşdırasan, düzgün qidalanasan, məşqdən əvvəl, məşqdən sonra nə yiyəcəyini proqramlaşdırmalısan. Bunlar hamısı bilirsiniz necə? Addım-addım bir-birini təkrarlamalıdır. Ondan sonra sən idmanda, bəli, əvvəlki, belə deyək də, idman illərimizə əsasən bugünkü illərdə daha çox inkişafa nail olmuşuq. Həm idman ölkəsi kimi dünyada tanınırıq, həm də ki, ölkəmizdə bugünkü gündə idman sahəsində seminarlarımız çoxdur. Bu şəkildə də əvvəl, məsəl üçün, idman eləyəndə səhər saat 6-da durub qaçırdılarsa, bunun sonraki illərdə başa düşdük ki, bunun bədənə bir ziyanı var. Yəni, səhər 6-da bədən yatmaq funksiyasındadır deyə. Ona görə bir az ayıldıqdan sonra qaçmaq lazımdır ki, həm bədən, belə deyək də, özü istəyirəm, hormonlar şəkildə pozulmasın. Çünki onun özü də gətirir, bir ziyana vurur. Həm də ki, düzgün, sonuçta düzgün nəticəyə gəlib çata biləsən. Ondan ötürü də lazımdır ki, hər bir şəkildə idman eləyiriksə də, mütləq hər bir idmançında həkim olmalıdır. Yəni, bizim özümüz də idmançı dövrümüzdə də, məşqçilik dövrümüzdə də hər bir idmançının şəxsi həkimi olur. Bunu istər analiz formasında idmana başlamamışdan əvvəl bunu qeydiyyat aparmalısınız, sonra bədəninizə çatışan və ya çatışmayan cəhətləri bilməlisiniz. Hər bir idmançı öz bədəninin həkimi olmalıdır. Yəni, hər bir idmançı öz bədənini tanımalıdır, bilməlidir ki, bədəndə çatışmayan cəhətlər nədir? Yəni, idmanla hansı nöqtəyə çatmaq olar? Bəzən elə xəstəliklər var ki, biz elə bilirik ki, bu piylənmə xəstəlidir. Xeyr, tamam adiyyatı olan bir şey deyil. Bunu idmana yönləndirir, idman eləyir, başqa bir orqana, məsəl üçün, ürəyə ziyan vurur və ya başqa bir daxili orqanlara ziyan vurur. Bunun nəticəsində də bilirsiniz necə, insanlar səhv yönlənir. Ondan ötürü ilkin şəkildə, İstər-istəməz, bugünkü gündə vapşəm demək olar ki, Azərbaycanda yox, bütün dünyada idmanı başlamamışdan əvvəl sağlamlıq kağızları tələb olunur. Yəni, bu da həkim nəzarəti altında olunur. Əvvəlcə getməlidir hər bir kəs idmanı başlamamışdan əvvəl, istər evdə olsun, istər zallarda olsun, istər parkda olsun. Əvvəlcə gedib həkimdən keçməlidir, müayinə olunmalıdır, özünü tanımalıdır, bədəndə çatışan və çatışmayan cəhətləri bilməlidir. Sonradan gəlib məşqçiyə müraciət eləməlidir. Bu şeylər üzərində məşqçi onu proqram qurmalıdır. Yəni, hər bir məşq proqramı, belə deyək də, çor-çorana qurulmalı deyil. Aha. Elnarə xanımla davam eləmək istəyirik. Fasilədən əvvəl bir müzakirə edirdik, söhbət müzakirə edirdik Elnarə xanımla ki, doğru qidalanmaq, əslində doğru qidalanmaq necə olmalıdır? Gündə neçə dəfə yemək yeməliyik və bu yeməklərin arasında olan vaxt, fasilə nə qədər olmalıdır? Bu barədə istəyərdim məlumat verəsiniz. Evet,
Seyxan, bir şey vurğulamaq istəyirəm. Mehriban xanım dedi idmandan bağlı. Buradan bizə baxan tamaşaçılar ola bilsin ki, yanlış anlamasınlar deyə bu fikri tam dəqiqləşdirmək istəyirəm. Bəzən insanlar, biz düzdür, yaxşı olar ki, idman zalında mütəxəssislə məşğul olsunlar. Bəli. Və yaxud da çöldə, parklarda gəlsinlər. Bu çox yaxşıdır. Təbii ki, amma bəzən iş baxımından insanlar heç cür çatdıra bilmirlər. Əgər bunu vaxt çatdırmamaq varsa da, o zaman evdə, YouTube-da müəyyən kanallarda var. Amma burada da birdən-birə o ağır idmanlara yox, hər cür orada idman gəlir təzə başlayanlar üçün. Amma söhbət burada artıq çəkidən gedir, piylənmədən yox. Artıq çəki varsa, bəli, ev şəraitində onu edə bilərlər. Amma piylənmə varsa da, burada ola bilsin ki, bir ayaqlarında, bir onurğasında problemi olan birisi olar və biz ona məsləhət görək ki, tutalım, YouTube-da hər hansı bir proqramı et, o ayağına və yaxud da onurğasını zədələnmiş olur. Amma yox, artıq çəkisi varsa da bir 5 kilo, 6 kilo, o sərbət şəkildə evdə həmən o proqramlardan istifadə edərək çox yaxşı da nəticə əldə edə bilər. Qidalanmamıza gəlincə, qidalanma hər zaman deyirəm ki, fərdi olmalıdır. Bəzən pasiyentlər fikirləşir ki, məsəl üçün, qonşumun qızı hər hansı bir diyet etdisə də və yaxud da hər hansı bir məşhurun diyeti, bilirsiniz də son zamanlar sosial şəbəkədə adların çəmimi, filan kəs məşhurun diyeti var, mən də onu edim, arıqlayım. Elə bir şey yanlışdır. Bu fərdi olmalıdır. Nəyə görə fərdi olmalıdır? Elə bir pasiyent ola bilər ki, onun məsəl üçün öd kisəsi olmasın. Buna mütləqdir ki, gündə 5 dəfə az-az tez-tez qidalansın. Amma insulin dirəncindən əziyyət çəkən pasiyentdirsə də ona ara öyünlər qəti olmaz. O yeməklərin arasında 4-5 saat fasilə verməliyik. Nəyə görə? Çünki biz hər dəfə ağzımıza çeynənli bir şey atırıqsa da, çeynənli budulacaq bir şey atırıqsa, bizim qan şəkərimiz artır və insulini tətikləyir. İnsulin dirənci olan insanlarda bu şəkildə arıqlamaq da mümkün olmur və insulini gətirib normaya çatdırmaq da mümkün olmur. Ona görə burada mütləq fərdi bir proqram verilməlidir və son zamanlar deyilir ki, bəzi pasiyentlərə məsləhət görüb, bu da buradan hamıya şamil olunmur. Interfasting qidalanma var, yəni gündə interval qidalanma deyirik. Gündə 16 saat və yaxud da 18 saat aclıq nəzərdə tutulur. Misal üçün, saat 1-11-də qidalanır, bir də saat 6-da qidalanır. Bununla nəticə almaq mümkündür mü, Nailə xanım? Çox gözəl nəticə əldə alınır. Hətta orada autofagiya bir proses gedir. Yəni, zəif mutasiya uğramış hüceyrələri orqanizm özü yeniləyir, təzəliyir. Amma bu hamıya olarmı? Yox. Burada da mütləq bir mütəxəssis dietoloqla çalışmalıdır. Nəyə görə? Çünki orada fərdi bir proqram kimi, əgər təyin etsək ki, bəli, siz gündə 2 dəfə qidalana bilərsiniz, bu sizə daha da yaxşı ola bilər, hə, o zaman gündə 2 dəfə. Yoxsa öz başına, məsəl üçün, mədəsində qastrit olan birisidir. Yəni, və yaxud da ki, yenə dediyim, hər hansı bir həzm problemi olandır və yaxud da ki, qan azlığından əziyyət çəkəndir. Çox zaman bunlar qan azlığı da xüsusən qadınlarda rast gəlir və bu gizli gedir. Bəzən heç insan özündə o qədər şeylərdən şübhələnir, amma qan azlığı altda yatan səbəb olduğunu da belə bilmir. Ona görə orada bir məsləhətləşilməlidir ki, hansı qida növü ona seçilsin. Amma idealında deyilir ki, ara öyünləri yığışdıraq. Ara öyünləri yığışdıraq. Bizi elə kilo, artıq kilo gətirib çıxartmamız, özümüz fərdinə varmadığımız məsələn, gün ərzində 4-5 stəkan çay içir. Deyir ki, mən elə çox yemirəm ki, nə içirsən çay içirəm. Çayı içsin, çayın kalorisi sıfırdır. Sadəcə o çayın yanında nə ilə içir, o önəmlidir. Çayın yanında bir şokolad mı içir, bir konfet mi içir, bir şirniyyat mı yiyir? Təsəvvüzə gəlir, bu hər dəfə 4-5 stəkan və hər dəfə kalorilərimiz artır və burada da ki, misal üçün, bir insan normalda kalorisi 1800-dürsə də, 2500-lük kalori ilə qidalanırsa və oturaq həyat tərzi keçirdirsə, təbii ki, orada piylənmə olacaq. Elnarə xanım, maraqlı bir məqama toxundunuz. Az öncə qeyd etdiniz ki, yeməyi çeynədiyimiz zaman əslində çeynəmək rol oynayır bizim sağlamlığımızda, böyük rol oynayır. Biz yediyimiz qidaları doğru çeynəməliyik, uzun müddətli. Daha doğrusu, o qida bizim damağımızda, belə deyim də, krem halına gələnə qədər, qaymaq halına gələnə qədər biz onu çeynəməliyik. Doğru çeynəmədikdə, belə deyim, loxmaları tez-tez udduqda. Çeynəmədən udduqda. Çeynəmədən udduqda.
Nə kimi təsirlər, əks təsirlər olur orqanizmə? Bitirməyə bir təsir var mı? Həzm sistemi ağız boşluğumuzdan başlayır, bilirsiniz. Ağzımıza qoyduğumuz hər bir loxmanı ədəbiyyat yazır ki, bir 40 dəfə çeynəyin. Amma bu çox zaman o mümkün deyil də. Yəni bir insan bir tikəni 40 dəfə bəzən də elə məsləhət verməliyik ki, insan ona riayət etsin, bezməsin. Biz deyirik ki, ən azından bir 20 dəfə, bir tikəni 20 dəfə də olsa çeynəyin. Birincisi, beynimizə siqnal 20 dəqiqədən sonra doyma mərkəzinə siqnal çatır ki, 20 dəqiqədən sonra mən doydum. Yəni 20 dəqiqə ərzində biz qidanı yeyirikmi? Məsəl üçün 5-10 dəqiqə ərzində çox zaman yeyib bitiririk. Heç 20 dəqiqə çatmır. Nəyə görə? Deyir ki, artıq doymuruq. Və doymuruq, bəli. Əslində bir balaca porsiya ilə doya bilərik. Yavaş-yavaş onu götürüb, yavaş-yavaş çeynədikcə, müddəti uzatdıqca. Amma biz onu tez tələsik yeyirik. Birincisi, doymadığımıza görə ikinci porsiya gəlir. Bu bir tərəfdən ziyan hesab olunur. İkinci bir tərəfdən mədə bağırsağımıza, həzmimizə düşən yük. Biz nə qədər çox qidanı ağzımızda çeynəyib, onu tam həlim formasına gətirə biliriksə də, bir o qədər də mədəmizə düşən yükü aradan qaldırmış olur. Həzmimizi asanlaşdırırıq. Çox zaman pasiyent gəlir, deyir ki, mən səhər dururam, qarnım dümdüzdür. Amma axşama doğru qarnım sanki böyüyür. Niyə? Çünki düzgün qidalanmır və düzgün qidanı çeynəmir. Həzmini özü bilərəkdən pozur. Aha. Biz əslində az öncə də buna biraz toxunmuşduq. Çox insan qidalanması düzgün etmədiyi halda orqanizmində olan müəyyən problemləri bəzən heç göz ardı da eləyir və həkimə müraciət etmir. Və bunun üçün normal bir hala gəlib çıxır ki, artıq varsa artıq mən bunu öyrəşmişəm, bu mənim bədən quruluşumdur. Bu çox normal hər gün qarşılaşdığımız, amma çox da düzgün olmayan bir hadisədir. Kardioloqumuza belə bir sual vermək istəyərdik. Az öncə yuxudan danışdıq. Düzgün alınmamış yuxu və həddən artıq çox yatmaq. Məhz bunun həm ürəyimizə, qan damar sisteminə olan təsirləri və hədsiz dərəcədə çəki ilə birlikdə təsirləri nələr olur? Yuxu ritminin doğrudan da çox böyük rolu var. Yuxu zamanı doyma hormonu əmələ gəlir, grelin. Və grelinin, yəni aclıq hormonunun aşağı inməsi baş verir. İkinci, sağlam yuxu aldığı zaman insanın bədənində həmin o insulin dirəncinə olan həssaslıq azalır və insulinə qarşı həssaslıq artır. Bu da piyələnmənin bir qarşısını alır. Eyni zamanda bizim əhval ruhiyyəmiz də yuxumuzu alandan sonra əlbəttə ki, daha artıq və yüksək səviyyədə olur. Ona görə yuxu ritmini gözləmək çox düzgündür və çox vacib bir şeydir. Eyni zamanda təzyiq. Hamı bilir ki, təzyiqi səhər saatlarına daha artıq olur və bizim insultlarımızda ən çox təzyiqlə bağlı insultda ən çox səhər saatlarında biz görürük onu. 5-6 saat ərzində biz onu hiss eləyirik. Ona görə təzyiqi də tənzimləməyə çox böyük rolu var. Bir də mən əlavə eləmək istəyirdim. Buyurun. Qida o çeynəməkdən danışanda, tez-tez yiyəndə insan doysa da o doyumluğunu hiss eləmir. Nəyə görə? Qida qəbulundan başlayandan 20 dəqiqə ərzində bədəndə həmin o doyma hormonu başlayır ifraz olunmağa. Və bunun piki, yüksək səviyyəsi 20 dəqiqədir. Yəni biz doyduğumuzu yeməkdən 20 dəqiqə sonra hiss eləyirik. Həm də siqnal mərkəzinə artıq siqnal. Mərkəzə gedir, 20 dəqiqəyə çatır. Yəni, mən o 20 dəqiqəyə doyduğumu hiss eləməyəcəm və bir də acacam. Eyni zamanda da insulin dirəncindən danışmaq istəyirəm. Buyurun. Belə danışaq ki, bizim insulin dirənci iki cür olur. Biri genetik, o anadan gəlmə bir şeydir. Bədəndə insulinə qarşı həssaslıq yoxdur. Bəli. O insulin elə bir şeydir ki, bədəndə ehtiyac olduqca ifraz olunmalıdır və gedib bir açar kimi hüceyrənin içini açır, yediyimiz qidanın glukozasını keçirdir ora və enerjiyə sərf edir. Yox, bu o hüceyrəni açılmasa, bu keçir qara ciyərə mi piylənmə verir, bədənə mi piylənmə verir, daxili orqanlara piylənmə verir. Biz onu görməyə də bilərik. O piylənmə daxili orqanlarda ola bilər, biz onu heç hiss eləyə bilmərik. Amma bir şey var. Bədənin kütləsini ölçə bilməsək də
bizim bel nahiyemiz kadınlarda 85'e kadar olmalıdır, kişilerde 90'a kadar olmalıdır. Ondan sonra artık hastalık baş verir. Demeli bunun bütün organlarında pilenme az da olsa, çok da olsa başlayıbdır. Ve bunun 85 kadınlarda 90 kişilerde. Eğer bu varsa da artık problem budur. Yaranır. Bəli, ondan artık olmamalıdır. Böyle de hesaplayabilirik de boyumuzun yarısı kadar olmalıdır. Yani boyumuz 1.60'dırsa orta boy. 80'dən yuxarı olmağı artıq bunda artıq çəki haqqında bir siqnaldır. Son zamanlar hətta 88'i də götürürlər doktor. Çünki piylənmə bu dəqiqə bütün dünyada artdığına görə qadınlarda maksimum 88, kişilərdə 102 maksimum götürürlər. Amma biz 85. Biz nəyə görə 85-86 həmişə bizə deyiblər? Çünki biz xalq olaraq elə də hündür boy, yəni uca boylu bir xalq deyilik. Yəni orta boylu bəli, götürdüyümüzə bəli. Görə amma indi də son zamanlar piylənmə hədsiz dərəcədə artdığına görə deyirlər maksimum 102 götürün. Yəni 102-də o tərəfə daxil orqanların %100 piylənməsi gedir. Zahiri görkəmdən artıq çəkinin və piylənmənin göstəriciləri həddən artıq çox olur. Düzü, bəzən yenə də vurguladığımız kimi bunu görüb də həkimə müraciət etməyənlər də var, həkimdən uzaq qaçanlar da var. Amma biz bugün izləyicilərimizi maarifləndirmək üçün buradayıq ki, artıq çəkidən necə düzgün şəkildə azad ola bilərlər. Və indi biz fasiləyə keçid alırıq. Siz isə tezliyi dəyişməyin, kanalı dəyişməyin ki, kanalı dəyişmədiyiniz halda bizim verəcəyimiz məlumatlardan daha aydın şəkildə xəbərdar ola biləsiniz. Qısa bir fasilədən sonra yenidən bir aradayıq. Bizə yeni qoşulanları nəzərinə çatdıraq ki, studiyamızda optimal sağlamlıq üçün edilən məşqlərdən və sağlam arıqlamağın yollarından danışırıq. Və bu barədə müxbirimiz bir sujet hazırlayıbdı, çünki hər kəsin arıqlamaq üçün seçdiyi üsullar fərqlidir, hər kəs arıqlamaq üçün fərqli yollara başvurur. Bizim üçün maraqlıdır, Gəncə sakinlərinin bir qismi arıqlamaq üçün hansı üsullardan istifadə edirlər. Bunun haqda sujetimiz var, gəlin sujeti izləyək, daha sonra davam edəcəyik. Gözəl və fit bədənə sahib olmaq hər kəsin arzusudur və bunun üçün bir çox yollardan istifadə edirlər. Amma nəticə hər zaman gözlənilən kimi olmur. Maraqlıdır, bəs şəhər sakinləri arıqlamaq üçün hansı yollardan istifadə edir? Özüm heç bir şeydən istifadə edəmirəm, buna ehtiyac olmur. Yəni, öz yediyimə, özüm gündəl şəkildə hərəkət edirəm. Hərəkət elədikcə də bunu əridirəm deyə ehtiyacım olmur. Amma ətrafımda gördüyüm insanlarda daha çox acı qəhvə istifadə eləməkdən özlərini arıqladırlar. Yaxud hər hansı bir pəhriz özləri üçün hazırlayırlar. Yaxud hansısa bir həkimlə məsləhət alırlar, o şəkildə hazırlayıb onlardan istifadə edirlər. Limon suyu, səhər tezdən acıqlarını istifadə etmək, mərci, yəni çox xeyli. Əlavə idman etmirəm. Sadəcə o çörəyi az yemək, altıdan sonra da yemək yeməmək. Arıqlamaq üçün vallahi dərmanlardan arıqlama dərmanından istifadə etmək lazım deyil. Yalnız həkim məsləhətindən pəhriz zad gözləməlisən. Pəhriz saxlayıram. İdman eləmirəm, saat 6-dan sonra da çörək yemirəm. İdman eləmək lazımdır. Bədən bərkiyir, möhkəmlənir. Özünü gümrah hiss eləyirsən. Arıqlamaq üçün ən əsas yağlı yeməklər yemirəm. Bir də saat 6-dan sonra yemək yemirəm. 6-dan sonra yemək yesəm də qatıq, yəni ağartı yeməklər yeyirəm. Qatıq içinə acı çörək doğrayıram, biraz şirin pesoq atıram, qarışdırıram, yeyirəm. Qatıq yeyəndə mən, yəni qatıq çox gözəl effekt verirdi, arıqlayırdım. Həm çəkim artırdım, həm də özümü sağlam hiss eləyirdim. Yəni mənim düşüncəmlə o mənə çox kömək edir. Bir də səhər tezdən duranda alma yemək lazımdır ac qarnına. Mən istifadə eləmirəm, özüm belə arıqam. Eləyənlər var, adi dieta, fitness. İstifadə edirlər, amma belə mən yox. Çörəyi az yeyəndə, çox hərəkət eləyəndə kökəlmirsən ki, normal qalırsan. Qidanı azaltmaqla, çörək yeməməklə onda görürük. Mənə elə gəlir ki, idman da daha çox kökəldir. Dayandıranda o da təkrar kökəlmə verir ki, ondan da özümü vaxtı ilə məşğul olmuşam o vaxtlar, cavanlıqda. Amma indi görürəm ki, yox, kökəlmə gedir. Müxtəlif dərmanlardan istifadə edirlər, bu da ki, məncə lazımsız deyil. Çünki sağlamlığınıza ziyan vuran bir dərmanlardır, ona görə də məncə təbii yollarla arıqlamaq üstünlük verməlidirlər, idman eləməlidirlər. Darçındır, müxəkdir, belə bir şeylərdən istifadə edirik. Çörəyi azaltmışam, səhər saat 6-da, 7-in yarısında durub yürüşə çıxıram. Tikirəm ağzımı, yemirəm və o deyə qəşək, şən və xoşbəxt yaşayıram. Düzgün qidalanmaq lazımdır, axşamlar yemək yemə və müəyyən salatlar ye, tərəvəz ye, çünki tərəvəzi yeyəndə daha çox çeynəyirsən. Özünü tox hiss eləyirsən,
və gümrah olursan. Amma xəmir xörəklərdir filan da, onları yeyəndə əksinə tez-tez yeyirsən, tez udursan, yenə də tez acırsan. Sağlam həyat tərzi bir də hərəkət. Sorğumuzu izlədik və şəhər sakinlərinin bir qismindən bu sualı soruşduq ki, düzgün qidalanma necə olmalıdır, sağlam qalmaq üçün nə etməliyik və hər kəsin fərqli-fərqli cavabları oldu. Pəhrizlə bağlı müəyyən tövsiyələrini də verdilər. Elə mən istəyərdim söhbəti keçid almazdan əvvəl biraz sorğunu müzakirə edəyim. Məsələn, bir xanım var idi, deyir, qidalanıram çox sağlam, məsələn, qatığın içərisində çörəyə doğrayıram, yeyirəm, nə bilim, səhər acqanına alma yeyirəm, su içirəm. Elnar xanım, sizdən başlayaq. Düzgündürmü? Yəni bu eşitdiyiniz şərhlər düzgündürmü yoxsa yox? Marağımı çəkdi. Bir də xanım dedi ki, kofein içinə limon sıxıb içirlər, ac qarına acı kofein. Bir ara inanırsız bu yay aylarında o dərəcədə o yayğın idi. Kimi görürdün, artıq çəkirdin. Mən artıq başlamışam dietiyə, soruşurdum necə bəs özün. Deyir ki, kofe içirəm səhərlər ac qarına. Müəyyən bir müddətdən sonra həmin adamlar deyirdi ki, mədəmin ağrısından dayana bilmirəm. Yəni, bax, belə kör-körana olunan diyetlər sonuçda gətirib o qədər ziyan verir. Hətta ölümə qədər gətirib çıxardır o öz başına müəyyən tabletlərdən, iynələrdən, xüsusilə bu son ərəfələrdə o adını çəkməyin. Bəzi iynələr var, hansılar ki, vəd verir ki, yeyə arıqlayacaqsınız, amma yan təsirləri ölümə gətirib bəzən çıxardır. Bəzən çaylar da olur. Çaylar, yəni, kapsulalar. Hər zaman insana çətin gəlir o sağlam qidalanma, daha asan yolunu axtarır ki, necə bir asan yolla eləyim. Amma yenə də hansı tərəfə hərlənsəz, haranda gəlsəz, yenə yol bir dənə sağlam qidalanmadan keçir. Yəni, düzgünü odur. Hər indi burada öz təcrübəsini, amma bir xanım sonda vurguladı, o çox xoşuma gəldi ki, yəni ağzımı tikirəm, heç nə yemirəm, altıdan sonra heç nə yemirəm. Əslində, insan bir balaca öz çəki düzən versə qidalanmasına, pis qida yoxdur. Əslində, pis qida yoxdur. Hər şeydən, biz demirik ki, ilahi hər şeydən imtina eləyin, şəkər ömür boyu yemeyin. Bəzən ömür boyu şəkər yeməyəcəksən deyə, elə ondan pasiyentlər stresə düşür ki, mənə dedi ki, ömür boyu şirin şey yemə, mən şirniyyatsız dayana bilmirəm. Yeyə bilər, ayda 1-2 dəfə şirniyyat bir, məsəl üçün, bir dilim yesin. Da para tortu qabağıma qoyum, yeyim, aşırı dərəcədə qidalanma. Hər bir şeydə bir mədəniyyət var, onu da çox rica edərdim ki, onu qidalanmada da ona rəyət etsinlər. Şəxsən sorğumuzda bir neçə nəfər var idi, şey, xüsusilə də bu sonuncu bizə müsahibə verən xanım. Şəxsən tanıdığım üçün deyirəm ki, həqiqətən yəni dedikləri kimi də rəyət eləyirlər. Yəni təkcə dildə demirlər, həyatda belə bunu həyata keçirirlər. Əslində o üsullar işə yarayır, ancaq bir müddətdən sonra öz fəsadlarını bir üzə verməyə başlayır. Çünki əzələ itkisi olur. Bax, məsəl üçün, xanım deyir ki, mən qatıq yedim, arıqladım. Arıqlamanı arıqlayacaqlar, yəni ac qalsalar da, bir tək su içsələr də arıqlayacaqlar. Amma söhbət nədən gedir? Əzələ itkisi mi olacaq, yoxsa pi itkisi mi olacaq? Bəli, üzə çıxmağa başlayır. Bir izləyicimiz az öncə qeyd etdiyimiz nömrə ilə mesaj, nömrə vasitəsilə mesaj göndəribdi bizə. Elnara xanım sizə ünvanlayıbdı xanım sualını. Xanım qeyd edir ki, mən dietoloq məsləhətlərinə qulaq asaraq zərərli qidalardan uzaq durdum, bir müddət pəhriz saxladım və nəticədə saçım tökülməyə başladı. Bu nədən qaynaqlanır? Çox güman ki, xanım qan dəyərlərinə baxılmayıb. Qan azlığı ola bilər, D3 və kalsiya çatışmamazlığı. Bəli, bu zaman saç tökülməsi mümkündür. Yəni, əfsdar olsun ki, bax, ona görə hər zaman deyirəm ki, buyurun, gəlin, bir qan dəyərlərinizə baxılsın. Əgər kəskin dərəcədə qan azlığı varsa, biz heç zaman birbaşa dietiyə başlamırıq. Mütləq orada qan dəyərləri gəlib normaya çatır, ondan sonra başlayırıq. Əgər qan azlığından əziyyət çəkirsən... Çörəyi kəsən xanımlar daha çox şikayət edirlər bu cür problemlərdən. O bir psixoloji faktordur. Mən çörəyi kəsdim, həmin saçım töküldü. Əgər ağ çörək yeyirsə də və o çörəyi kəsibsə də qida rasionu çıxardıbsa da orada heç bir saç tökülmədən söhbət gedə bilməz. Yəni, glütenin Çünki, önəmi yoxdur ümumiyyətcə məsələdə. Glüten əksinə bizim mədə bağırsağımıza ziyan olan bir maddədir və ağ çörəyin tərkibində də heç bir B qrup vitamini yoxdur. Bunu buradan tam net olaraq deyirəm. Bizdə bəli, buğdanın tərkibində bilirsiniz ki, B qrup vitaminlər var, minerallar var. Onlar bizim saç tökülmə, əgər qida rasionumuzdan çıxarsaq, saç tökülməmizə təsir edə bilər. Amma bu şərtlə ki, biz yediyimiz həmin çörəyin içində o B qrup vitaminlər olsun. Ağ çörəyin içində isə ağ buğdadan hazırlanmış. Onların heç biri zaten yoxdur. Elnara xanım, bəs o B vitaminini bədənimiz qəbul etməsi əlbəttə vacibdir. Bəli. Hansı qidaları əvəz etməlidir çörəklə?
Çörəkdən əlavə olaraq B qrup vitamini daha yaxşı zəngin olur paxlallar və bundan da daha zəngini qırmızı ətin tərkibindədir. Yəni, bəzən insanlar qida rasionundan əti də çıxardırlar öz yanlarından ki, ət ağır yeməkdir. Mən daha ətdən imtina elədim, mən ziyyətdəyəm. Yox, protein qəbul olunmalıdır. Orada o zülalı qida, əslində zülalı çıxartdıqlarına görə çox zaman saç tökülür. Zülal ümumiyyətcə bütün canlı orqanizmdə var. Zülal qəbulu mütləqdir insan orqanizması Bəli. Üçün. Qeyd etdiniz ki, qırmızı ətlə qarşılamaq olar bu itkini. Bir də əgər vitamin mineral defisiti varsa da, orada mütləq dərman qəbul olunmalıdır. Yəni, qida əlavəsi qəbul olunmalıdır. Sağlam qidalanma öz yerində, amma bundan əlavə qida əlavələri də olunmalıdır. Burada dəmirdir, sinkdir, D3 vitaminidir, kalsidir. Bunlar hamısı əgər orqanizmdə çatmırsa da, diyetlə yanaşı onlar da qəbul olunmalıdır. Mirvan, bir məsələ də var ki, qadınlarda istər, qadınlarda istər bəylərimizdə fiziki görünüş idmanla məşğul olmaq təkcə bədən üçün, belə deyim də, bədəni formalaşdırmır, həm də xarakterini insanların təsir göstərir, müsbət təsir göstərir. Çünki insan ideal bir bədən quruluşunda olanda özünü ətrafda daha, ətrafında olan insanların yanında daha xoşbət və pozitiv hiss edir, öz güvəni artır. Mən bilmək istəyərdim ki, bir ideal bədənə sahib olmaq üçün, qadınlar, xanımlar daha çox maraqlandırır xanımları bu sual. İdeal bədənə sahib olmaq üçün bir xanım neçə müddət idmandan məşğul olmalıdır minimum? Belə deyək də, idmanın minimum söhbəti yoxdur. İdman həyatımızda gündəlik olan bir şeydir. Daimi məşğul olmaq lazımdır. Bəyəxlərim, həkimlərimiz nə də söhbət eləyəndə bir müəyyən yaş həddimiz var. Bu yaş həddindən sonra bədən gerilənmə yaşayır. Yəni, hormonal olaraq gerilənmə yaşayır. Bundan ötürü də həmən Belə deyək də, o normanı saxlamaqdan ötürü idmana üstünlük vermək lazımdır. Minimum həddi yoxdur, minimum vaxta ola bilər ki, minimum vaxt sayında, belə deyək də. Bəli, neçə müddət məşğul olmaq istədiyi ideal bədənə sahib olsun. Çünki xanımlar var ki, bir ay məşqə gedirlər, bir aydan sonra deyirlər ki, mən artıq ideal bədənə sahibəm, getməsəm də olar. Bu vaxt müddəti nə qədərdir? Bilsiniz necədir? Əgər normal bədən, ideal bədən istəyirsinizsə də, gərək ömrünüzün axırına kimi idmanla məşğul. İdman da elə bir şeydir ki, həm fiziki cəhətdən sizi gücləndirir, həm psixolojik cəhətdən sizə öz güvən verir. Həm də ki, idman musiqi kimi bir şeydir. Əgər bədənizə idmanı 30 lira bilsəz, biz idmançılarımıza, özümüzlə məşğul eləyəndə bunu. İdman ritmdir. Bir ritmi tuta bilsəz, bu həyatınızdan çıxası deyil. Yəni, bu ritmdə sizi həyatı boyu, belə deyək də, yaxşı enerji ilə, pozitiv hərəkətlərlə sizə qayıdacaqdır. Yəni, bu ritmi tutduqdan sonra heç valla idman elə bir vərdişdir ki, bir 6 ay deməyək də, bir il məşğul olduqdan sonra siz idmanı bıraxa bilmirsiniz. Yəni, onu beyniniz otura-otura, bədəniniz də buna xoş, elə bil, özü xoş alır və başlayırsan idmanı davam elətdirməyə. Yəni, mənim məsləhətim oydu ki, yəni, heç vaxt idmanı bıraxmasınlar. Gündəlik idman tərzimiz var, yəni bunu 40 dəqiqə müddətində, ən az müddətdə 40 dəqiqədə idman. Yəni ən azından bunu isinmə hərəkətlərini eləsinlər, evdə özlərinə uyğun bir məşq proqramı qoysunlar. Həkimimiz dediyi kimi istəyər bunu kanallar vasitəsilə edə bilərlər, istəyərlər məşqçilər vasitəsilə edə bilərlər. Yəni özümüzün bir həyat proqramımız olmalıdır. Necə ki, gülürük, danışırıq, yeri gələndə ağlayırıq, həyatımızda da idmanın rolu, bunların hər biri belə deyək də, həyatımızda rol oynayan bir şeydir. İdman da hər saniyə həyatımızda var. Adi hərəkətlərimizdə idmanla ibarətdir əslində belə baxsaq. Həlim bəy, siz idmandan danışırsınız və izləyicimiz maraqlı bir sual ünvanlayır sizə. Yazır, salam, hər vaxtınız xeyir olsun. Dostum artıq 3 aydır fitnesə müraciət edib və məşqlərini hər gün eləyir və məsləhət gördü ki, mənim çəkim az olduğu üçün banan və yulafla birlikdə mən öz çəkimi həm də məşqlər sayəsində daha da artıra bilərəm. Siz məsləhət görərsinizmi? Hansı çəkidə olsam bu daha yaxşı olar? İlqar bəy yazır mesajı bizə. Əvvəlcə salamlayıram tamaşaçımızı. Sonra əsas birinci şəkildə, yəni belə deyək də, Banan yağlandırıcıdır, düz ilə ürəyə xeyri olsa da bunun yağlandırıcı funksiyası da var. Yulaf isə bilirsiniz necə bir qidadır, bunu istifadə etmək olur. Amma o mədədə çox gec həzm olunan bir şeydir. Yəni bunu belə deyək də, əzələ kütləsinin formalaşması üçün istifadə edə bilərlər. Amma belə deyək də, sağlamlıq baxımından bir ziyanlı bir şeydir.
bunu məhsullar vasitəsilə bir də yaxşı olar ki, əvvəlcə bəyəkləmək başda dedim, məhsullar başlamamışdan əvvəl həkimə müraciət eləmək lazımdır. Çünki ola bilsin ki, sənin hansısa bədəndə, hansısa vitaminləşmə deyək, hansısa bir hormonda bir problemin olarsa da, əzələ kütləsində bir problem olarsa da, sən ağızdan ağıza götürməklə və ya kiminsə məsləhətindən bunu heç zat nail ola bilməyəcəksən. Ümumiyyətcə bir sual verim. Yəni bananla yulaf birlikdə izləyicimizin də qeyd etdiyi kimi daha çətin belə həzm bir prosesi olmazmı? Həm yağlı, həm də çox gec həzm olunan bir qida ikisi birlikdə. Yəni həqiqətən də bədəndə müəyyən qədər çəkinin artması xidmət edir, yoxsa bir mifdir sadəcə? Ümumiyyətcə olaraq əgər bədənin belə deyək də əzələnin şişməsinə nail olmaq istəyirsə çək artmalıdır. Bu mütləq şəkildədir. Yəni bu düzdür mən döyüş idman növündən məşğulam, amma fitnessdə də azdan çoxdan bilib bu əgər sən əzələ kütləsinin şişməsini istəyirsənsə mütləq çəkin artmalıdır. Yəni çəki artıraraq bunu şey eləyə bilirsən. Bu birisi tərəfdən mən də məsləhət görmürəm. Yəni bananla yulafı bir yerdə heç vaxt məsləhət görmürəm. Öz məşq elədiyim dövrlərdə də heç vaxt yəni yulafdan istifadə eləməmişəm. Düzdür, müasir idmanda əsasən bədən formasına inkişaf verilirsə də, diqqət verilirsə də, belə deyək də, iki cür idmançı var. Biri var həvəskar, biri var profesional. Profesional idmançıdırsa da, bu mütləq həkim nəzarəti altında, yəni belə deyək də, yulaf üzü zərərli yiyəcəklər arasındadır, bundan uzaq durmalıdır. Yəni bunu başqa bir yiyəcəklərlə, başqa bir vasitələrlə onu təmin etməlidir. Amma yox, həvəskəri idmançıdırsa da ona yenə məsləhətim olur ki, müəyyən bir müddətdə bəli əzələ kütləsinə sahib olacaq, görünüşü yaxşı olacaq. Amma bundan sonra dediyimiz həmin mövzumuza uyğun olaraq məşqi buraxdıqdan sonra artıq çək almağa başlayacaq və məşq eləmədiyi müddətdə daha çirkinləşməyə başlayacaq bədəni və o belə deyək də əzələ forması azalacaq və əti üzr istəyirəm, sallanmağa başlayacaq. Heç özünə də xeyir eləməyəcək, özünə də bir maraqlı gəlməyəcək. Yəni əzələdə deformasiya yaranır. Bəli, bəli, bəli. Hormonlar olaraq pozuntular həyata keçirəcək. Ona görə məsləhət görməz. Banan bəli, meyvə idmançının həyatında belə deyək də, sudur, meyvədir. Yiyəcək onsuz da hamımızın həyatında normal bir səviyyədə olmalıdır. Sudur, meyvədir, elə bir şəkildə olmalıdır ki, ümumiyyətcə burdan bir açıqlama vermək istəyirəm. İdmanla məşğul olan hər bir kəsə və ya məşğul olmayan hər bir kəsə. Səhər yeməyi onsuz da biz həyatımızda bildik ki, əsasən səhər yeməyini çox yeməli, günorta yeməyini, yəni biraz az şəkildə axşam yeməyini daha az yeməli. Axşam saat 6-dan sonra çalışmaq lazımdır ki, yeməyə üstünlük vermək lazım deyil. Meyvələrə, sonra belə deyək də, bəzən yorğunluq çox olarsa o şəkildə bayaq aparıcımız məsul verdi, çaya üstünlük vermək olar. O da yorğunluğu aradan qaldırmaq üçün, beynin belə deyək də, rahatlaması üçün lazımdır. Amma əsasən meyvələrə, meyvə şirələrinə, bir də bilsiniz necə? Pərvin bəy, istəyir fasilədən sonra geridə qalanlar nələrdir, onu tamamlayasın. Çünki izləyicilərimizi bu barədə çox istəyirik ki, maarifləndirək. Amma bizim indi fasiləmiz var, keçid alaq fasiləyə, siz də kanala dəyişməyin, qaydacaq. Qaldığımız yerdən davam edirik. Studiyamızda bugün artıq çəkidən necə sağlam yolla azad olmalıyıq və sağlam qidaları necə qəbul etməliyik, həyatımızda necə təsir edir sağlam qidalar, bu barədə müzakirələr aparırıq. Studiyamızda bir-birindən dəyərli qonaqlarımız var, onlarla birlikdə maraqlı mövzuları müzakirə edirik. Siz də 050-243-96-36 nömrəsinə qısa mesaj yazmaqla bizimlə öz fikirlərinizi bölüşə bilərsiniz. Əslində, necə sağlam qalmalıyıq, sağlam qidaları necə həyat tərzimizə çevirməliyik, bu barədə söhbətlər aparırıq. Və çox maraqlıdır gəsində çiçək, bəzi insanlar var ki, bilir də, yəni necə sağlam qidalanmalıdır, bütün sirlər bilir, amma əmələ gələndə danışdığı qədərini heç etmir, bu problem də var bugün günümüzdə. Amma biz mütəxəssislərimizin məsləhətlərini ona görə bugün eşitmək istəyir və izləyicilərə çatdırırıq ki, qoy bir dəfə də biz deyək, bəlkə bir dəfə, iki dəfə kimsə deyibsə, birdən də bir dəfə deyəndə nəsə bir təsir ola bilər və az öncə Pərvin bəyin sözləri yarımçıq qalmışdı. Buyurun, davam eləyin. Demək olar ki, saat 6-dan sonra tərəvəzlərə də üstünlük verə bilərlər yemək şəklində və bir də bəyəxlarımda dedim, var profesional idmançı, var həvəskar idmançılar və ya həvəskar idmanla məşğul olanlar var da.
Mən əsasən professional idmançılar üzərindən gedirəm. Çünki bizə baxanların əlbəttə ki, professional idmançılar da var arasında. Amma həvəskar idmanla məşğul olan insanlar mütləq şəkildə belə deyək də, bizim elə bir ölkədə yaşayırıq ki, qulaqdan qulağa bəzi sözlərlə özümüzə həyat tərzi düzəldirik. Aha. Yəni, bu səhv bir şeydir. Sən əgər öz normal həyat tərzini qurmaq istəyirsənsə də, mütləq şəkildə öz bir disiplinli şəkildə həkimin olmalıdır, məşqçin olmalıdır, həyat tərzində belə deyək də, ətrafın olmalıdır. Çünki kiminsə sözünlə, kiminsə dediyi bir şeylə və ya kiminsə bədəninin belə deyək də, kütləsinlə və ya hormonu heç bir insan eyni deyil, heç bir insan da bir-birinə bənzəmir də. Bu həyatda belə deyək də, hər bir insanın bədənində tamam başqa belə deyək də, formalar, hərəkətlər var. Yəni ona görə də kiminsə sözünlə hərəkət eləmək mən heç vaxt heç kimə məsləhət görməzdim. Çalışsınlar yaxşı budur, əvvəlcə hər bir şəkildə, yəni bizim özümüz də bugünkü gündə həkimlərlə mütəmadi olaraq işləyirik, özümüzün də şəxsi həkimlərimiz var, belə deyək də, həm kütləvi şəkildə həkimə müraciət eləyə bilirik, həm də şəxsi həkimimiz mütləq olmalıdır. Bundan əlavə, özümüz öz bədənimizə həkim olmalı. Yəni elə hər şeyi deməklə, eləyərə bilərəm deməklə deyil, psixolojik şəkildə də bunu belə deyək də, özün rəayət eləməlisən ki, bu şeyə əgər saxlayıramsa və yaxud mən ona görə dedim ki, evdə məşqlə sonu, belə deyək də, istədiyiniz sonuza gələmsiniz, nəyə görə? Çünki ev şəraitində yaşayırsınızsa da, bir işi görürsünüz, qapı dölür və ya başqa, belə deyək də, indi xanımlardan irəli gəlir, uşaq ağlayır, məşqin yarımçıq qalır, gecəsən onunla maraqlansın və belə deyək də, məşq sistemi pozuldu. Sən bir saat ərzində ən azı deyək də, bir saat ərzində məşq eləməlisənsə, sənin məşqini pozdunsa da, sənin bədənində belə də, isinmə hərəkətləri elədikdən sonra bir tərləmə gəlir insanlara. Bu tərləmədən sonra sən fiziki hərəkətlərə yüklənə bilirsən. Yəni, bu tərləmədən sonra başlayır səndə o yağ əriməsi əmələ gəlmə. Sən bunu yarımçıq qoyub ki, başqa bir işlə məşğul olsansa, yenidən gəlib həmən nəticəyə, həmən belə deyək də, sistemə sonluğu gətirsən də, eyni effekti ala bilmirsən. Ondan ötürü mən deyirdim ki, zallar və ya parklar, yəni sizin ətrafınızda da elə bir insanlar olmalıdır ki, siz yorulduğunuz halda da psixolojik olaraq başqasına baxıb bunu hərəkəti davam elətdirə bilərsiniz. Bu günümüzdə şükür olsun ki, həm körpələrdə, həm demək olar ki, yuxarı yaş həddində ölkəmizdə də, şəhərimizdə də məşq eləyən çox insanlar var. Demək olar ki, 5 yaşından yuxarı, 4 yaşından yuxarı uşaqların çox bir istərsə də məktəb, istərsə də məktəbdən kənar müəssisələrdə olsun idman yükləmələri çox düzgün şəkildədir və bunların da belə deyək də timsalında yeni zallarımız açılıbdır. Bu zallarda da müasir aparatlar, indi bəyəxlərim həkimlərimiz də dedi, qaçış aparatları var ki, bəli həm ürəyin ritmini götürür, həm nəbzi ölçürür. Yəni belə deyək də biz bir idmana başladıqda elə gün yorğundan başlayın, bədənin yorğunluğu çıxar, elə bir şey yoxdur. Yəni, sən düzgün bilməlisən ki, sənin haranda nə problem varsa da, o problemin üzərindən gəlib idman eləməlisən. Sözünüzə qüvvət, məsələn, şəhərimizdə çiçək yəqin ki, sən də görmüş olarsan, mən tez-tez oradan, o ərazidən keçirim. Məsələn, Xanbağı adlanan parkın aşağı hissəsində idman alətləri qoyulub və hər gün mən oradan keçəndə yaşlı nəsli nümayəndələrini də görəm, gənclər də görəm, hətta nənələr, babalar öz nəvələrini də gətirirlər ki, orada idman etsinlər. Yaxşı təbliğatdır əslində. Bəli, nəinki orta yaşlı nəsli nümayəndələr, hətta yaşlı nəsli nümayəndələr də istifadə etdiklərini mən görmüşəm o alətlərdən. Gözəldir və mənə elə gəlir ki, sağlam gələcək üçün əslində qoyulan o alətlərdən mütləq şəkildə gündə müəyyən saat aralığında istifadə etmək lazımdır. Həm də onu da vurğulayaq ki, yəni pulsuz şəkildə istifadə edə bilirik. Təmiz hava şəraitində istifadə etmək daha təbiətin qoynunda necə deyərlər. Pərvin bəy, bilirik ki, idmançıların istifadə etdiyi proteinlər var. Bu proteinlər nə məqsədlə istifadə olunur? Kimyəvi tərkibi olanlar var bunun, yoxsa təbii proteinlərdir? İstərdik bu barədə danışasınız, çünki bundan sonra sualımız Elnara xanım ünvanlayacaq. Əslində, təbii proteinləri necə əldə etmək olar? İstərdik protein barədə məlumat verəsiniz ki, idmançılar sırf kimyəvi proteinlərdən istifadə edirlər, yoxsa bunların təbii halda mı olur? Gəlin belə deyəndə, bugünkü gündə, yəni profesional idmanda, bəli, proteinlər və vitaminləşmə deyirik də, biz vitaminləşmə, bu mütləqdir. Çünki o vitaminləşmədə, bunlar da
el dilində ximikat deyirik də biz. Bu mütləq bəli, ximikatdır. Yəni ola bilməz ki, almanın təbii alma ilə toz halında olan alma eyni enerjini və ya eyni sizə vitamini versin. Bəli, bu ximikat sayılır. Bundan ötürü də antidoping bizim belə deyək də agentliyimiz var. Bugünkü gündə əvvəlcə yenə də həkim məsləhəti altında, yəni hər bir milli komandalarda olsun, professional idmançılar milli komandalarda və ya fərdi məşq edirlərsə də klublarda bunların hər birinin həkimləri var, idman həkimləri var. Bu idman həkimləri də bu sahədə mütəxəssislərdir. Və bizim bayaq mən əvvəl də qeyd etdiyimiz üzrə analizlər sonrası hansı əzəliyə, hansı belə deyək də hormona ora yükləmək lazım olacaqsa da İmin onun üzərindən bəli proteinləşmə də olur. Bu reallıqdır. Çünki bu gün dünyada belə deyək də siz adi bir insan 10 hərəkət eləyirsə də, həvəskar idmançı 20 hərəkət və ya 15 hərəkət eləyirsə, professional idmançı bunu 50 dəfə eləyir. Və elə bir şey yoxdur ki, professional idmançı olasan qırığın, əziyin, sıxığın və ya bir zədəsiz ki, sən professionalsansa da mütləq səndə bir fəsadı var. Yəni bu hər bir idmançı bilir. Yəni bundan da valideynlər qorxmasınlar. Çünki idman elə bir şeydir ki, qırıq da olarsa olsa bərpa olunur. Yəni bizim özümüzdə də tüm professional idmançılarda da bu zədələr var. Yəni bu zədələrin bərpası da mümkündür. O ki qaldı proteinləşməyə. Bunu yenə deyirəm, antidoping agentliyimiz var. Bunu əvvəlcədən, yəni antidoping agentliyinə göndərilir protein və ya vitaminləşməni deyək də göndərilir onlara. Onlar bunu belə deyək də maddələrini təhlil edirlər. Sonra idmançıya fəsadlarını onun o həkiminə başa salırlar. Nə fəsad verə bilər, neçə müddətdə bədənə əgər qəbul elədikdən sonra üzr istəyirəm, bədəndən bunun çıxma müddəti də var. Bu mütləqdir. Yəni biz həvəskar idmançılar bəzən proteinə istifadə edirlər, sonra o bədən formasını aldıqdan sonra risk idmanı buraxırlar. Deyirlər ki, həfsir, mənim bədənim budur. Yox. Aldığım proteinin, aldığım tozun, aldığım vitaminin, belə deyək də, ximikat formasının bədəndən çıxma müddəti var. Bu da, yəni, bir gün, iki gündə deyil, çox lazım. Uzun müddətdə, aylardadır. Bəli, əslində, kimyəvi proteinləri bildik, idmançılar qəbul edirlər. Ev şəraitində xanımlarımız təbii proteinləri necə əldə edə bilərlər? Ümumiyyətlə, bir söz deyim ki, bu barədə qısa bir məlumat. Əgər orqanizmdə protein defisiti varsa da, bəli, biz onu qida əlavəsi kimi kənardan qəbul edə bilərik. Bir də bədənimizdə ən çox o proteinin yaranmasında rol oynayan əvəz olunan və əvəz olunmayan amin turşular var və bu ən çox idmançılar da bundan istifadə edirlər, amin turşulardan. O cümlədən də biri var ki, bu çəki defisitindən ən çox belə deyim, əziyyət çəkən pasiyentlər hansı ki kilo almaq istəyirlər, kökəlmək istəyirlər. Həm əzəlləri azdır, həm pil kütləsi azdır. Bunlara təyin oluna bilər. Çünki biz, məsəl üçün, sutqalıq proteini əgər ona vermək istəsək, orada bir yumurtanın tərkibi 12 qramdır da belə deyək protein. Amma görün o nə qədər gün ərzində yumurta yeməlidir ki, o sutqalıq proteini alsın. Əgər defisit varsa da biz onu kənardan almalıyıq. Yəni, amma bu dərman vasitələri ilə də. Amma bu şərtlə ki, müayinədən keçsin qaraciyər, böyrək hansı vəziyyətdə olunduğu aşkarlansın. Əgər tam sağlamdırsa da daxili orqanlar xüsusən də qaraciyər, böyrək o zaman verilə bilər. Bu belə, ikinci qidalanmamıza gələndə təbii vasitə kimi, bildiyiniz kimi süd və süd məhsullarından istifadə edə bilərik protein olaraq. Ət və ət məhsulları burada gedir qırmızı ətin bütün növləri, dana əti, mal əti, keçə əti, bütün qırmızı ətlər, toyuqdur, yumurtadır, süddür və süd məhsullardır. Bunlar proteindir, təbii proteindir. Yəni, qidadan bu formada alırıq proteini. Müxtəlif kokteyllər istifadə edə bilərsiniz. Məsəl üçün, siz bayaq orada dediniz bananla yulafı qatmaq. Əslində, onlar əgər orada çəki defisiti varsa da və o adam çəki almaq istəyirsə də. Və ona biraz süd də əlavə etmək olar. Süddür. Misal üçün, banandır, baldır, qozdur, yəni bunları əlavə edib çox qəşəng kalorisi yüksək bir təbii proteinli içki ala bilərik. Aha, yəni, bu çəki azlığında, çəki azlığında mütləqdir və yaxud da ki, çox idmanla məşğul olan əzələ kütləsi yığmaq istəyənlərə protein belə kokteyllər verə bilərik. Aha. Yəni, burada o suni şəkər deyil, o banan
illa ki olmaz, məsəl üçün olmaz. Suni şəkər deyil bu, təbii vasitə, hətta ora biraz bal da əlavə edə bilərik. Əgər insan gəlib, misal üçün, çəki defisindən boyu 1.80, çəkisi 65-dirsə də, çəki azlığı deyil, çəki defisididir. Hə, o zaman o kokteyllər protein kimi verə bilərik və verməliyik də. Elə istəyərdik ki, həkimimiz bu protein məsələsinə biraz da tibbi daha belə dərinliklə yanaşsın və sizin fikirlərinizi eşidək, həkim. Bu toz halında olan hər hansı bir qida əlavəsi biz onu bir yad cisim və bir zəhər kimi qəbul edirik. Eyni zamanda təbii yolla alınmırsa, bunu hamı Pərviz müəllim düzgün qida dedi ki, vurğuladı ki, əsl almanın özündən almanın qurusu eyni şey deyil və toz halında bu almanın tərkibi də deyilən bir şeydir, düzgün deyil. Eyni zamanda o proteinlərin hamısı hormonal fona təsir eləyir bədəndə və eyni zamanda da böyrəkləri sıradan çıxardır. Ümumiyyətlə, yediyimiz proteinlərin hamısı bədəndən böyrək vasitəsilə çıxır deyə Azərbaycanda bilirsiniz ki, böyrək çaşmazlığı da böyük bir problemə çevrilib son zamanlar. Dializ xəstələrimiz olduqca çoxdur. Ona görə ehtiyatla, ancaq ehtiyac olduqda və ehtiyatla istifadə etməyi tövsiyə də bilməzdim. Yəni, ehtiyac varsa. Bilirsiniz mi, hamı istəyir tez nəticə alsın. Səbir deyilən şey yoxdur. Və insana başa sala bilmirsən ki, sən bu kilonu bir aya yığmamısan. Mümkün deyil ki, sən onu bir ayada verəsən və sonra da o qayıtmaya. Bax, özünü səhərdən, axşamdan səhərə ac saxlayıb, o kilo istədiyi kiloya çatsa da az müddətə, o qayıdacaq, mütləq şəkildə qayıdacaq. Çünki bu, sağlam bir halda baş verən hadisə deyil, eyni zamanda da bədənin daxili orqanlarına da fəsadlar getirəcəkdir. Hansını ki, sonra bərpa etmək çox çətin olur. Aha, biz bilirik ki, onun da idman əgər hərəkətləri ilə müəyyən qədər kömək edib, əgər əlavə qida kimi qəbul etdiyimiz o protein nəticə almaq istəmiriksə, sonda zahiri görkəmimizi də həqiqətən çox çirkin bir mənzərə yaranır. Əslində, arıqlamağın fərqli üsulları var. Xarici dövlətlərin birində qorxu nəticəsində arıqlamağı qeyd edirlər ki, effektivdir. Və 200 kilogram çəkisi olan bir xanım, Mervan, həkimə üst tutubdur. Həkim həmin xanımı qorxudaraq onun ömrünə 2 ay qaldığını qeyd edib ki, sizin ömrünüzə artıq 2 ay qalıbdır. Və xanım qarşısına məqsəd qoyub ki, və onu da qeyd ediblər ki, yaşamaq üçün kilo verməlisiniz, mütləq arıqlamalısınız. Əks halda 2 aya həyatınızı itirəcəksiniz. Və xanım həmən gündən sərt bir şəkildə, belə deyim də, özünü sağlam qidalanmaya həsr edibdir. Eyni zamanda üzgüçülüklə, idmanla məşğul olubdur. 2 il ərzində 130 kilogram çəki verib xanım. 2011-ci ildə ilin arıqlaması titulunu da əldə edibdir. Və maraqlıdır. Əslində, ayda nə qədər çəki vermək daha sağlamdır, daha normaldır. Bu barədə xahiş edirəm qısa fikirlərinizi Elnara xanım. Bəzən deyirlər o, bir aya məsələn 15 kilo. Bir aya 15 kilo. Bu çox düzgün vurguladınız ki, o qorxu ilə arıqlamaq. Ya pasiyenti biz qorxutmalıyıq ki, qorxu ilə nəticə əldə etmək mümkündür. Yəni, bu xəstəlik səni ölümə apara bilər belə. Ya onu qorxutmalıyıq, o elə arıqlamalıdır. Və yaxud da ki, insan özü dərk edərək arıqlamalıdır. Başqa cür mümkün deyil. Yəni, iki yolla arıqlaya bilir. Ya dərk etməlidir ki, bu nədir, fərqində olmalıdır. Və yaxud da ki, qorxaraq onu etməlidir. Və bir ay ərzində idealda 4-5 kilo arıqlamalıyıq. Daha dəqiq disturunu desək, hərə öz çəksinin minus 7 faizini. Məsələn, 100 kilo insandırsa da 7 kilo bunu normal verəcəyi çəkidir. Bu ilə çəkinin fərqi var mı? Əgər hormonal problemi varsa, o zaman minus 5 faizini verəcək. Yox, boy çəki götürmür. Burada çəkinin minus 7 faizini hesablayırıq. Misal üçün, əgər 100 kilo adam 7 kilo arıqlıysa, 60 kilo, 3 kilo arıqlıysa, deyir, o necə oldu? O 7 kilo arıqladım, mən niyə 3 kilo arıqladım? Hərə öz çəksinə uyğun arıqlamalıdır. Nə qədər çəkimiz çoxdursa, bir o qədər də aylıq hədəf verəcəyimiz çəki çoxdur, təbii ki. Minus 7 faizini. Bunu belə hesablayacaq, amma idealda 4-5 kilo ay ərzində bir, yəni kəskin dərəcə sürətli arıqlamaq birinci növbədə orqanizm üçün ziyandır. İkinci növbədə nə qədər sürətli çəki veririksə, əzələ etkisi olur təbii ki, bir o qədər də sürətli çəki geri almış oluruq. Aha, əslində, çox insan elə düşünür ki, mən sürətli şəkildə çəki verdimsə, bununla da bitdi. Artıq bundan sonrası bir deyək ki, həmişəli, stabil olaraq belə də qalacaq. 3-6 aya ilə qayıdır.
3-6 aya və hətta biz onu da vurğulayaq ki, mədə keçirtmə əməliyyatı keçirən insanlar belə o zərərli vərdişlərindən qurtulmadıqları halda çox qısa bir müddət ərzində yenidən həmin çəkiyə qayıda bilirlər. Çiçək, əslində o əməliyyatdan sonra mehriban daha da bəli təhlükəli olur məncə kökəlmək, çünki mədə normasından kiçik olur ölçüsü. Hı-hı. Və eyni qaldığınız yerdən davam edirsinizsə qidalanmağa, eyni tərzdə qida qəbul etməyə çalışırsınızsa, artıq o mədə onu həzm etməkdə çətinlik çəkəcək və daha çətin, ağır bir təsadları ola bilər məncə. Və biz burdan izləyicilərimizi üzümüzü tutub deyirik ki, 052 143 96 36 nömrəsi aktivdir. Biz indi fasiləyə keçid alacağıq, amma maraqlıdır bizim üçün sizin fikirləriniz. Siz necə sağlam şəkildə arıqlayırsınız və yaxud da hansı pəhrizlərdən istifadə edirsiniz? Yazın, ünvanlayın. Sağlam qidalanmayla və sağlam ruhla, sağlam bədənlə bağlı illər boyu, əsrlər boyu həmişə müəyyən məsləhətlər verilib. Amma bugün biz sağlam qidalanma nəticəsində sağlamlığımızı necə qoruya bilərik? Və yaxud da olsun ki, sağlam qidalanmamışıq, biraz artıq çəkimiz var, piylənmələr əmələ gəlib. Bundan necə can qutara bilərik? Və xüsusilə burada bizə həkim məsləhətin və mütəxəssislərin rəyi çox önəmlidir. Bunu müzakirə edirik studiyamızda. İndi isə günün mətbəx süjetini izləməyin zamanıdır. Gəlin izləyək. İzlədikdən sonra isə söhbət davam edəcək. Gəlin bir yerdə biskvitin hazırlanmasını və ən əsas da ən xırda detallarını birlikdə öyrənək. İlk öncə mikserin qabına 10 yumurta ağı, 2 stəkan şəkər tozu və 1 çimdik duz əlavə edilir. Ən azı 5 dəqiqə mikserinə çalınır. Daha sonra bir-bir yumurta sarıları əlavə edilir. Yenə də 5 dəqiqə ən azı mikserlə qarışdırılır. Sonra isə yarım stəkan isti su əlavə edilir. Su biskviti yüngül, yəni çox yumuşaq, həddindən artıq yumuşaq etməsi üçündür. Bir qabartma tozu, bir vanil, 2 stəkan un və bir dolu xörək qaşığı kakao ələkdən keçirilir. Mütləq bu qarışımı yaxşıca qarışdırın. Daha sonra bu qarışım məhlula əlavə edilir. Mütləq taxta qaşıqla və yaxud da spatula ilə yavaş-yavaş qarışdırılır. Mən videonu sürətli qoyduğum üçün sizə elə gələr ki, mən tez-tez qarışdırıram, amma əslində elə deyil, çox yavaş-yavaş qarışdırıram unu tökdükdən sonra. Soba tavasının üzərinə yağlı kağız səririm və tort qəlbimi əlavə edirəm. Tort qəlbim yerində oynadığı üçün, düzgün durmadığı üçün onu sancaqlarla bərk edirəm. Sonra isə biskvit xəmirini əlavə edirəm. Tavanı yerə 2-3 dəfə çırpmaq lazımdır ki, içindəki köpürcüklər çıxsın və bu da biskvitin köpməsinə kömək eləsin. Və biskvit 35 dəqiqə 180 dərəcədə bişirilir. Biskvitin bişməsinə 5 dəqiqə qalmış, sobanın qapısını açıram, çöp vasitəsilə biskvitin bişib-bişməməyini yoxlayıram. Və biskvit bişən kimi isti-isti sobadan çıxardıb üzü aşağı təmiz dəsmalın üzərinə çevirirəm. Qıraqlarını iti bıçaqla ehmalca qəlibdən ayırıram. Mənə verilən ən çox suallardan biri də biskvitin dəsmala yapışmasıdır. İndi onu da sizə göstərirəm. Açıq aydın gördünüz ki, biskvit dəsmala yapışmadı. Yapışmasının səbəblərindən bir neçəsi də odur ki, biskvitin içi, üstü nəmli qalır, yaxşı bişmir və yaxud da ki, resepti düzgün olmur. Şəkər tozunu artıq eləyirsiniz, nə isə düzgün eləmirsiniz ki, ona görə də biskvit dəsmala yapışır. Biskvit tam soyuyandan sonra ehmalca kəsib iki yerə böldüm. Bu biskvit tavasının diametri 30-35 idi, mən iki yerə böldüm. Bu biskvit isə 30 diametrli yumru tavan reseptidir. Bunu da mən 10 yumurtadan hazırladım və 3 yerə böldüm. Bəli, xanımlarımızın ən sevdiyi, xüsusilə tortlarında çox istifadə etdiyi biskvit xəmirinin hazırlanmasını biz gördük, bişirildi, hazır oldu və bizim söhbətlərimiz davam edir. Yaxşı olar ki, izləyicilər də bizə qoşulsunlar və 052-143-96-36 nömrəsinə fikirlərini, suallarını yazsınlar. Davam eləyək. Hal-hazırda izlədiyimiz o, az öncə izlədiyimiz o biskvitin hazırlanması və qəbul edilməsi xeyirlidirmi? Xeyirli deyilsə nə ilə əvəz eləyə bilərik? Təbii ki, bir dietoloq mütəxəssisi olaraq məsləhət görmürəm, çünki tərkibində şəkər var idi. 20 yumurta var idi. Bəli. Onu da vurğulayaq. Yəni, yumurtadan da əlavə şəkər və ağ un olursa da, orada heç bir sağlıqlıdan, qidalanmadan söhbət gedə bilməz.
Onu əvəz etmək olar piroqları, misal üçün, əgər elə pişirmək istəyirsə, balla əvəz edə bilərik həmin şəkərin əvəzinə. Onlardan isə döyü unu götürə bilərik, misal üçün, yulaf unu istifadə edə bilərik, badam unu istifadə edə bilərik. Yəni, bunları hər bir qidanın kalorisini azaldaraq onu sağlıqlıya çevirmək mümkündür. Misal üçün, dünən bir sosial şəbəkədə müəyyən bir salat var idi. Onun hazırlanmasına baxıram. Evdəkilər deyir ki, bu çox kalorilidir. Deyirəm, mən bu dəqiqə bunun kalorisini sizin üçün azaldacam. Yəni, orada hədsiz dərəcədə yağlı mayonezdən istifadə edirdim. Mən onu zeytun yağından istifadə etdim. Qızardılmış müəyyən şeylər etmişdim. Mən onu soyutmayla əvəz etdim. Yəni, hər zaman qidamızı sağlıqlı edə bilərik. Yetər ki, biz onu istəyək. Bəs şirniyyat indi bizim də izlədiyimiz. Əslindən, mən çox sevirəm biskvitli çiçək. Bilmirəm, sən sevirsənmi ya yox? Bu sujeti də görən xanımlar. Heç kim vaz keçə bilmir ondan. Bəli. Biz uşaqlıqdan ağız dadımız ona öyrəşdirilib. Biz təbii ki, Azərbaycanda doğulmasaq, başqa İtaliyada doğulsaydıq və yaxud da elə yaxın Gürcistanda doğulsaydı ya başqa bir yerdə, onların mətbəxinə uyğun ağzımız dada gələcəkdi. Məsələn, digər mətbəxlər daha çox acılı istiyotlu yiyir. Amma biz Azərbaycanlılar acı istiyotlu buraya qədər yiyə bilmirik. Sadəcə mədəmiz... Gürcülərə nisbətən daha az. Daha az yiyirik, bəli. Səhərimizi uşaqlıqdan belə formalaşmışıq ki, gözümüzü açanda şirin çayla başlayırıq. Bəli, Sovetin bizə əfsar olsun verdiyi bir şablon səhər qidalanmasıdır. Bəli, şirin çay, yağ, pendir, əslində çörək. Nənələrimiz belə düşünürlər ki, uşaqda yaddaşı artırır, yaddaş almasına köməklik eləyir. Hər səhərimizi mütləqdir ki, bir çox insanlar orada, şirin çayla açırlar. İstərdim bunun barədə müzakirələr eləyir. Orada bilirsiniz bir həqiqət var ki, qlukoza bizim beynimiz üçün lazımdır və 72 saat əgər beyin qlukozasız qalarsa, məhvə doğru gedər. Qlukozanı biz meyvə və tərəvəzlərdən alırıq. Yəni, orqanizmimizə lazım olan sutqalıq 2,5 qadınlara, 3 qram isə kişilərə sutqalıq şəkər tələbatımızdır. Məsələn, xurma ilə əvəz edə bilərikmi? Rahatlıqla. Meyvə və meyvə quruları ilə tərəvəzlərin özünün tərkibində, məsələn, yer kökünü bişirdəndə qlikemik indeksi qalxır, onun içindəki şəkər daha çox olur. Yəni, o tərəvəzlərdə də yəni, kifayət qədər şəkər var, o cümlədən də meyvələr. Meyvənin quru formasında daha çox düzdür tərkibində şəkər var. Bir də ki, burada, məsələn, sadə formada qlikoza, saxaroza, fruktoza, bunlardan da söhbət gedir. Aşırı dərəcədə meyvə yedikdə o da qaraciyərimizi, çünki sonuçta hər şey qaraciyərdən sintez olunduğu üçün aşırı dərəcədə meyvə yeyəndə o da qaraciyərimizi yağlandırır. Sutqalıq normativimizi əgər bir porsiya yerinə yetirdiksə də bu bizim bütün orqanizmimiz üçün, o cümlədən beynimiz üçün kifayət edir. Yəni şirin çaya ehtiyac yoxdur. Siz vurğuluyursunuz ki, həmişə mən məsələn gündəli mütəmadi olaraq qara çayın hədsiz dərəcədə çox qəbulunu tövsiyə etmirəm və bunun xüsusilə şirniyyatla birlikdə, hədsiz şəkərli şirniyyatlarla birlikdə qəbulunu da düzgün görmürsüz. Və həmişə deyirsiniz ki, məsələn, tək bir meyvədən, meyvə qurusundan deyil, onları kompleks şəklində qəbul etmək daha düzgün olar. Gün ərzində nə qədər qəbul etməli? Məsələn, tövsiyə kimi o şirinlik, belə deyil, qanda şəkəri miqdarını tənzimləmək üçün. Qara çayı bir on deyim ki, bilirsiniz ki, qan azlığı əmələ gətirir, səbəblərindən biri budur. Bir də ən başlıca səbəb nəyə görə qara çaya tövsiyə etmirəm? Düzdür, burada marka verə bilmirik, amma əksər çayların bilirsiniz ki, rəngləndirici əlavə olunur, dadlandırıcı əlavə olunur və bunlar hamısı da bizim bədənimizdə bir toksiki maddələr əmələ gətirir. Ona görə qara çay tövsiyə olunmur. Təbii, əgər bizim bölgələrimizdə, misal üçün, Lənkəranda olan özümüz yetişdirdiyimiz qara çaylar var. O, biz uşaqlıqda yadıma gəlir ki, qara çayı dəmə qoyurdular. Yəni, bildiyiniz, bir 10 dəqiqəyə yaxın dəm alırdı. Tam yarpaqları açılırdı, dəm alırdı. İndi amma buradan qara çayı tökür, elə üzümüzü çevirib stəkanımızı və yaxud da fincanımızı gətirən qədər o artıq qıpqırmızı olur. Niyə? Çünki ora müəyyən dadlandırıcılar və rəhləndiricilər vururlar. Ona görə qara çay məsləhət görülmür. Bizdə təbiətimiz o qədər zəngindir ki, İstənilən demək olar ki, bitki yetişir Azərbaycanda elə bir münbit şərait var və biz bitki çaylarından istifadə etsək, o zaman həm immunitetimizə, həm elə qaraciyərimizə, daxili orqanlarımıza bir faydası keçər. O cümlədən, əgər bitkilərdən də istifadə etmək istəmirlərsə, yaşıl çaydan istifadə edə bilərlər. Və yanında gün ərzində 2 fincan kifayət edir çay bizə.
normamızdır. 2 stəkan bizim normamızdır. Və yanında meyvə və yaxud da meyvə qurusu ilə içə bilərlər. Misal üçün, kişmişdirsə də 7-8 ədəd, ərik qurusudursa da, xurma qurusudursa da 2 ədəd. Aşırı dərəcədə yeyəndə bəli, o da artıq çəkidir, kalori yüksəkliyidir. Bəzən deyirsən, xurma az qala o bir paçkanın yarısını bir günə bitirir. Özü deyir ki, mənə dediniz xurma ilə üçün. Yəni, xurma 2 ədəd xurma gün ərzində tam kifayət edir. Amma bəzi insanlar əslində bunu tənzimləyə bilmirlər axı. Bir məsələ də var. Mütəmadi olaraq hədsiz gündəri mən insan tanıyıram ki, çay içmir, çay içmək xurma üçün, yiyir. Yox, şiriniyyat yemək üçün çay içir. Yəni belə insanları yani tanıyıram. Hər bir işdə niyyəti, məqsədi önəmlidir. O insan demək ki, çay içmək məqsədi deyil. Məsələn, Yaponiyada xüsusi rituallar var, çay içmək ritualları var. Onlar çayı heç nə ilə içmirlər, əməl başlı çayı dəmliyirlər. Çayın özünün zövqünü alırlar, çayın özünün dadını alırlar. Bizdə amma dediyiniz kimi çay bir bəhanədir. Elə insanlar da var ki, ümumiyyətcə çay içəndə heç bir şiriniyyatdan istifadə etmirlər, hatta qətdən də belə istifadə etmirlər. Eləcə quru çay içməyi, yaban çay içməyi belə edir. İndi el dilinə deyək, yaban çay içməyi çox gözəl, daha çox gözəl. Bəli, üstünlük verilir. Əsl odur, elə çay içmək odur. Qış mövsümündə çuğundurdan, almadan, yer kökündən daha çox istifadə edir xanımlar. Şirələrini çəkib içirlər. Çuğunduru deyirlər ki, çuğundur şirəsinə yağ qatmadan içdiyimiz zaman heç bir müsbət təsir almırıq. Bu fikrə münasibətiniz necədir? Çuğundura bir də almaya, daha doğrusu yer kökünə zeytun yağı əlavə etsək daha məsləhətdir, daha çox mənimsənilir. Xüsusən də bax, bu evlatlarına verirlər bəzən fayda olsun deyə. Daha çox A vitamini zəngin olduğuna görə yer kökü onlara məsləhət görülür ki, bir fincana heç vaxt tam olaraq şirəsini çəkib verməsinə. Yarı su, yarı şirə. Mütləq. Və içinə bir çay qaşığı duru yağ əlavə edib qatışdırıb yağın elə versinə. Yağın fərqi var mı zeytun yağı və yaxud da? Yaxşı olar ki, rafinə olunmamış yağ olsun. Yəni, soyuq sıxım, rafinə olunmamış yağdan istifadə edə bilərlər. Bəli, o daha yaxşıdır. Biz İlnar xanımın bu məsləhətlərini eşitdikdən sonra izləyicimizdən gələn suala davam etmək istəyirik. İzləyicimiz yazır, salam, hər vaxtınız xeyir olsun, qonaqlarınız xoş gəliblər. Həkimimizə bir sualım var. Mən ürək narahatlığını artıq 6 ildir yaşayıram və ciddi şəkildə problemlər var. Bilmək istəyirəm ki, yeməyi gündə neçə dəfə qəbul etsəm mənim üçün daha düzgün olar. Qeyd edeyim ki, 128 kg çəkiyə sahibəm. Və istərdim elə bunun içərisində şirniyyat mövzusuna da toxunasınız, həkim. Buyurun. 128 kilo olan adamın əlbət ki, ürəyində problemlər yaşanacaq. Nəinki tək ürəyində, nəyə görə? Yəni, mən həmişə deyirəm, biri var 2 kiloluq butulkanı qaldırasan, biri var 20 kiloluq kanistri. Yəni, o ürəyə görünə qədər yük salır. O pilənmənin pi toxuması elə belə toxuma deyil, onun qidalanması var. Biz ev tikəndə ora su çəkirik, işıq çəkirik, nə bilim, yol çəkirik. Elə də pi toxuması harada məskən alır, ora qan kapilarlarını çəkir özünə. Məcbur olur ürək, həmin ora da qan ötürsün. Bir müddət ora yollayandan sonra qanı, yəni sahəsi artandan sonra, işi, yükü artandan sonra ürəkdə başlayır təzyiq əmələ gəlməyə, dalanın ürəkdə genişlənmə əmələ gəlir. Çünki qanın həcmi artır, ürək dartılır. Dartılır da biz bir şarı üfrəndən sonra onu qaytarıb həmin o vəziyyətinə salamırıq, içindəki havanı boşaltsaq da ürək yumşalır və əvvəlki onun bərkliyi olmadığına görə yaxşı yığılıb boşalanmır. Bunun da axırı olur ürək çaşmazlığı. Əlbəttə ki, o çəkiylə mütləq şəkildə mübarizə aparmaq lazımdır. Eyni zamanda xolesterolu yoxlamaq lazımdır. Çünki həmin xolesterol pidən əmələ gələn və piyin əmələ gətirdiyi bir şeydir. Xolesterol da iki cür olur. Yaxşı xolesterol, pis xolesterol, belə desək, pis xolesterol əlbəttə ki, gedir damarları tutur və ürək əsas ən çox işdək olan ürək damarlarını tutmaqla sap nəziklikdə 3 dənə damardır. O tutulandan sonra əlbəttə ki, ürək iş qabiliyyətini tam itirir, dayanmırsa, infarkt olmursa, bu çox böyük fəsadlara və ömrün azı bir 20 il qısalmağına gətirir. Qidalanma və şirniyyat mövzusuna da izləyicimiz üçün istəyərdim aydınlıq gətirir. Həmin xəstənin qidalanması əlbəttə ki, aşağı kalorili, amma bütün qida məhsullarından zəngin olmalıdır. Vitaminlərlə zəngin olmalıdır. Kaliumla, magneziumla zəngin olmalıdır və ən əsas vitamin D ilə zəngin olmalıdır ki, bu lipid mübadiləsini də yaxşılaşdırsın. Və insulin
şəkər, insulin. Çox güman ki, bu qədər çəkiyə gəlibsə, bu adamda insulin dirənci var. Nəyə görə? Qanda insulin çox olduqca, insulinə həssaslıq azaldıqca insulin ifrazı çoxalır. İnsulin ifrazı çoxaldıqca insan acır. Nə isə də doymur. O yediyi hamısı da keçir olur piyə, depolanır, yığılır və həmin o kiloya çatdırır. Aha. Və 10 il insulin dirənci olan adamın mədaltı vəzi elə bir hala gəlir ki, artıq yəni bir süngəri silif sıxmısan, içində heç nə qalmayıb. Yəni insulin çox ifraz etdikcə bunun zapası qutarır, bunun ehtiyatları tükənir və bu keçir 10 ildən sonra. Keçir olur şəkərli diabet yani ikinci tip. Yəni artıq olunmadığı üçün də, orada istehsalat getmədiyi üçün. Artıq çaşmazlıq yaranır və bu keçir ikinci tip şəkərli diabetdə. Şəkərli diabetdə özü qanda şəkər artıq olduqca gedir xırda kapilarları da, iri damarları da daxil hissəsini zədəliyir, ora xolesterol çökür və orada daralmalar baş verir. Bu da dolayısıyla ürək çaşmazlığına, tək arterial damarlara yox, vena damarlarına da şəkər təsir eləyir, xolesterol çökməsə də şəkər təsir eləyir və venoz çaşmazlıq, ayaqlarda şişlər, təngi nəfəslik, boğulmalar əmələ gəlir, orada tromplar əmələ gəlir, laxta qopub gedib beynini tuta bilər, ciyərini tutub ağciyər tromboembolyası deyirik biz ona çox çox bir şiddətli bir vəziyyətdir, ölümlə nəticələnən bir vəziyyətdir. Yəni bu xanıma tövsiyə eləyirəm ki, həkimlə məsləhət eləsin. Eyni zamanda unutdum deməyə, həmin xəstələrdə bədəndə oksigen azalır. Beyinə oksigen təchizatı azalır və həmin xəstələr bilmirəm siz görmüsünüzmü heyli adamları? Durduğu yerdə yatır. Aha, bəli. Daim şəkildə onların danışdığı yerdə bəli. Yatır bu adam. İnsulin dirəncinin birinci göstəricisi. Hə, buna Pickwick sindromu deyirlər və bu beyində ciddi bir dəyişikliklər baş verdiyi haqqında bir işarətdir. Bu adam ciddi kardioloq, endokrinoloq, dietoloq və nevropatoloq hətta müalicəsi altında olmalıdır. Bir də psixoloq müalicəsi çox önəmlidir. Çünki bu vəziyyətdə bəzən psixoloji problemlər də hərdən artıq. Bunun çox güman ki, psixoloji durumu da çox çətindir. Çünki insan mən başa düşürəm ki, bu öz tələbatlarını yerinə yetirə bilmir. Bir stəkan çayı süzüb eləyənə qədər töyüşük basır, təngi nəfəs olur, hərəkət eləyəmir. Ən azından çox heç də xoşbəxt bir həyat yaşamır. Psixoloji durumu aslında belə deyəndə gündəlik tələbatımız bildiyimiz qidalar, vaz keçə bilmədiyimiz qidalar əslində nəinki bizim fiziki görünüşümüzü, hətta sağlamlığımızı belə təhdid altına alır. Bəli. Bu səbəbdən nə yediyimizə diqqət edək ki, həm uzun ömürlü olaq, həm də sağlam yaşayaq. Biz insanlar yediklərimizdən ibarətik və bunu vurğulayıb sizə burada mesaj verməyə çalışırıq ki, sağlam qidalanın, sağlam yaşayın. İndi isə fasiləmiz var, keçid alaq fasiləyə. Bu sabah verilişini izləyirsiniz. Bugün isə nədən danışırıq? Sağlam qidalanmadan danışırıq. Artıq çəkilərdən necə düzgün şəkildə azad ola bilərik və idmanın burada rolu nələrdir? Bunları sizinlə bölüşürük. Və bəzən olur ki, insanlar niyə artıq çəkiyə sahib olur? Boş zamanlarında zamanı necə dəyərləndirsin deyib atışdırır, gündəlik özlərinə müəyyən qidalar hazırlayır. Amma siz boş vaxtınızı düzgün dəyərləndirə bilərsiniz bizim öz əllərimlə rubrikamızın sizə təqdim etdiyi gözəl əl işləri ilə. İndi isə gəlin izləyək, daha sonra isə davam edək söhbətimizə. Son dövrlərdə artıq çəkidən narazı olan və bununla baş etməyə çalışan bir çox insan var. Amma vacib olan bu çəkini sağlam yolla atmaqdır. Fox torbası məşq etmək, stres və çəki atmaq üçün mükəmməl vasitədir və bu vasitənin evinizdə, əlinizin altında olması daha məqsəd uyğundur. Təbii ki, əvvəlcə gərək torbamızı hazırlayaq. Bunun üçün bizə lazım olacaq dəri parça, ip, iynə, halqa dəmirlər, kəndir və sintfon. İşə parçamızı tərs çevirib 6 sent tikməklə başlayıram. Vaxtdan qənaət etmək üçün əvvəlcə mən bir hissəsini tikmişəm. Deyəsən, biraz isti oldu, amma önəmsəməyib işimizə davam edirik. Çünki tərləməyin özü də çəki atmaq üçün xeyirlidir. Mən dəri parçadan istifadə etdim. Siz evdə material bərk olan parçadan da istifadə edə bilərsiniz. Mən əlimlə tikirəm. Siz tikiş maşından istifadə etsəniz daha asan olar. Burnum qıcıqlandı. İşləyəndə olur belə şeylər. Əsas odur, nəticə istədiyiniz kimi alınsın. Box torbamızın uzunluğu 1 metr, diametri isə 30 cm-dir. Təbii ki, bu sizin boyunuzun ölçüsünə görə arta və azala bilər.
Yumruq torbası üçün əlcəyi necə seçəcəyim haqda operatorumla məsləhətləşirəm. Və çox qalın olduğu üçün tək bacarmayacağımı anlayıb köməkli torbanı düz üzünə çevirirəm. Burada isə asmaq üçün kəsdiyim parçaları dikirəm. Ümumi 3 hissədən ibarətdir. Halqalar da taxdıqdan sonra keçirik sintfonu doldurmağa. Hər yerinə diqqətli doldurmaq lazımdır ki, boşluqlar qalmasın. Demək olar ki, işimiz yekunlaşır. Son toxunuşlar edirik. Dikiş yerləri bilinməsin deyə kəndir ipi üstünə yapışdırıram. Yapışdırıcı isti olduğu üçün tez əriyib kənarlara da tökülə bilər. Heç bir problem yoxdur. Sonra asanlıqla təmizləmək olar. Yetər ki, ehtiyatlı olun və əlinizi yandırmayın. Bitti. Bu da əzələ yığmaq üçün boks torbamızın son halı. Çox sağlam görünür. Uşaq və böyüklər üçün hazırladığım bu torba hər kəs üçün əlverişli olacaq. Qısa bir fasilədən sonra yenidən bir aradayıq. Bizim efirimizə yeni qoşanları nəzərinə çatdıraq ki, optimal sağlamlıq üçün edilən kardiyo məşqlərdən danışırıq. Eyni zamanda sağlam çəki atmağın necə mümkün olduğunu müzakirə edirik qonaqlarımızla birlikdə. Bir-birinə maraqlı mövzulara üst tutduq və indi isə Pərvin bəyə bir sual ünvanlayacağım. Mən Pərvin bəy, bəzi bəylər olsun, xanımlar olsun, belə deyim də, effektiv nəticə almaq üçün, daha tez nəticə almaq üçün idmanla yanaşı fitnessdən çıxıb üzgüçülüyə gedirlər. Belə insanlar çoxdur. Hər iki idmanı eyni zamanda etsəm, daha çox nəticə, tez nəticə alaram deyə bu cür addım atırlar. Sizcə bu doğrudurmu? Siz necə deyir? Birinci idmandan sonra onun yorğunluq halına baxır. Amma həyatımızda, yəni tək idman olaraq demirəm, yəni həyatımızda gimnastikada, üzgüçülükdür, turnikdir. Bunların heç bir şeyə ziyanı yoxdur. Yəni, nə qədər çox eləsək, əlbəttə ki, indi bir müəyyən vaxt çərçivəsində. Yəni, onun heç bir ziyanı verəcək bir tərəfi yoxdur. Sadəcə olaraq yorğunluq, yəni nə qədər məşq ediriksə də bunun idmançılarda belə deyək də, yorğunluq müddətinin 12 saat sonra bərpası olmalıdır. Yəni, buna düzgün riayət eləmək lazımdır və ya məşq elədiyi müddətdə yorulmursa da, gedib üzə bilər. Yəni, birinci səviyyədə canını qorumalıdır. Canını qorumaq baxımından deyirəm ki, yorğunluq səviyyəsini bilməlidir ki, əgər yorulmuyubsa da, bəli. Yəni, üzgüçülüyün heç bir şeyə ziyanı yoxdur, əksinə xeyri var. Hər bir şey, istər əzələ kütləsinə, istər arıqlamaqda da, suyun özünün, üzr istəyirəm, suyun altında qalmağın da bəzən arıqlamağa bir effekti, az bir effekti olsa da effekti var. Yəni ki, amma üzgüçülüyün hər bir əzələ formasına, istər insanda onurğa sütununun düzgün formalaşmasına da çox böyük müsbət cəhəti vardır. Yəni, onun heç bir ziyanı yoxdur. Sadəcə olaraq, yorğunluq müddətini nəzərə alaraq, yəni bədənlərində, belə deyək də, sonradan bir fəsad verəcək səviyyəyə gətirməmək müddəti ilə, bəli, istifadə edə bilərlər. Sizin fikrinizcə, artıq çəki, həkimlərimiz az öncə qeyd etdilər, sizin də fikriniz bizə maraqlıdır, artıq çəki insanlarda nədən yaranır? Bilirsiniz, mən idmançıyam, yəni idman sahəsində, iş vaxtlıqdan idmanla məşğul olmuşam, idman sahəsində olduğum üçün mütəmadi məşqlərdəyim. Demək olar ki, günün 8 saatı məşqdə oluram, yəni elə bir problemim yoxdur. Mənə elə gəlir ki, mən tərəfdən baxası olsam, şəxsi fikrimdir bu. İdmanla məşğul olmaq, gündə 2 dəfə məşğul olsa, lap yaxşı olar. Əlbəttə ki, bu idman dilində yükləmə deyilir, yükləmə olmadan məşğul olmalıyıq. Çünki elə bir səviyyədə idman eləməliyik ki, bədənimiz əzinəcək dərəcəyə gəlib çatmasın və ya çox yorğun səviyyəyə çatmasın. Normal şəkildə məşq eləyərlərsə də bu, yəni, mən elə gəlir ki, artıq çəkin qarşısına alır. Bir də əsas məsələ odur ki, güvənmək lazımdır. Yəni, belə deyək də, insanlar bəzən depresiya düşürlər. Bu depresiya əlamətlərinin çoxu da güvənsizlikdəndir. Həkimə gedirlər, həkim dərman yazır. Bayaqdan da bunu müzakirə elədik. Bir həftə istifadə edirlər, bir il istifadə edirlər, sonra o dərman və tövsiyə görülən hərəkətləri
müəyyən bir müddətdən sonra bırakırlar. Bu da güvənsizlikdir. Çünki biraz özlərinə belə deyək də, forma tapdıqda həkimin dedikləri yaddan çıxır. Amma heç bir həkim, mənə elə gəlir ki, heç bir həkim az müddətli bir söz demir. Əgər deyirsə də, bunu həyatına belə deyək də, gündəlik şəkildə, davam edəcək şəkildə deyil. Bu da bizim belə deyək də, mentalitetimizdən irəli gəlir. Bəzən həkimlərə çox az səviyyədə güvənirik. Amma arıqlamaq qidadan da əlbəttə ki, bu asıldır, qidalanmamızdan da asıldır. Əlbəttə ki, psixoloji tərzdən, çətin həyat tərzi keçirdən insanlar, onlar tez şükəlirlər. Yəni, bu da həyata olan bir normal deyək də, heç bir insan nə pis həyatı, nə yaxşı həyatı daimi döyülür. Yəni, bu, gəlir özümüzü hər şəkildə, hər anda xoşbəxt hiss edir. Valla, biz indi biraz mövzudan kənara çıxaraq, bunu demək istəyirəm, idman sahəsində işləyirik və biz idmançılar bir araya gələndə həmişə əhval ruhiyyəmiz, belə deyək də, yaxşı səviyyədə olur, deyirik, gülürük, istər-istər günün nə problemi varsa, istər ailədə olsun, istər iş baxımdan olsun, biz zala girib, o zalda məşq eləməyə başladıqda, mən bəyə onu çatdırmaq istəyirdim ki, fikrim, o məşq eləməyə başladıqda bizdə bir, belə deyək də, beyin forması əmələ gəlir və hər bir şeyi unuduruq. İnanın ki, bəzən qırıqlarımız olur ki, əyək qırıqlar, sümüklərdə qırıqlar olur ki, müəyyən bir müddət terapiyadan sonra biz onu məşq elədikdə də o ağrını yaddan çıxarda bilirik. Yəni, idman bəyək də dedim, elə bir ritmi formada, elə bir belə deyək də, həyat tərzidir ki, sizə hər bir çətinliyi unutdura bilir. Daima pozitiv olmalıyıq, çünki stres də əslində artıq çəkinin yaranmasına gətirən amillərdən biridir. Hətta Avstraliya alimləri də bununla bağlı bir araşdırma ediblər ki, gününü idmanla açan insanlar daha enerjili, daha gümrah və daha xoşbəxt olurlar. Nəinki yuxudan qalxıb birbaşa əl üzünü yuyub, yemək yiyib işə gedən insanlar. Və Elnarı xanım, sizə sual ünvanlanıb izləyicimiz tərəfindən istəyərdim cavablandıraq. Siz izləyicimiz yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mən arıqlamaq üçün dukan pəhrizindən və bir də arıqlama çayından istifadə etdim. Və mənə dedilər ki, arıqlama çayı çox yaxşıdır, çox müsbət nəticə alacaqsan. Amma çay bitdikdən sonra mən yenidən daha sürətli şəkildə çəki alıram. Sizcə mən nəyi düzgün etməmişəm? Əslində, dükan diyeti daha çox protein yüklüdür. Bayaq dediyim kimi, dünyada 200-dən artıq diyet növləri var. Dükan diyeti də bunlardan biridir, daha çox yayğın yayılmışdır. Yaxşı pəhriz növlərindən biri sayıla bilərmə? Sayılmır, çünki sağlıqlı deyil, nə barədə sağlıqlı. Bunu hər kəsə şamil edə bilmərik. Qara ciyərində, böyrəyində problem olan adam daha çox protein yüklü qidalanması düzgün deyil. Və dükan diyetində daha çox protein yüklü olduğuna görə hər kəsə məsləhət görülmür. Amma yenə də o çaylardansa da, onunla qidalansa daha yaxşı idi. Çünki mənşəyi bəlli olmayan, düzdür, hər birinin tərkibinə yazırlar ki, çox kifayət qədər də bahalı bir çaylardır. Tərkibinə yazırlar ki, bitki mənşəlidir. Amma bitki mənşəli olmadığı, bu da məlumdur ki, bitki mənşəli deyil. Kimyəvi tərkibdir və müəyyən orqanizmə təsir edərək, sinir sisteminə daha doğrusu təsir edərək, bizdə orada qidanla əlaqədar olaraq bilirsiniz ki, qrelin leptin hormonu var. O hormonumuza təsir edərək bizim aclıq hormonumuzu bloklayır və insan onu içərkən, o çayı içərkən aclıq hiss eləmir. Sadəcə yox, aclıq hiss eləmir. Və bədəndən çoxlu sayda, demək olar, su artmayı. Və bədəndə bir yanma hissi oyanır. Başlayır, misal üçün, mədəmizin tutumu 3 litrisidir. İnandırım, siz bəlkə 5 litrə yaxın az-az su içməyə başlayır. Yəni, yanğı hissi o qədər olur. O çay içənləri kifayət qədər söylədiklərini deyir. Mən heç vaxt özüm təbii ki, istifadə etməmişəm. Və acılıq hissi olmadığına görə bizim sutqalıq lazım olan o vitamin minerallar var qida ilə qəbul etdiyimiz vitamin minerallar. Yəni, burada hər nə qədər də qidalardan danışsaq ki, zərərlidir, olmaz, o olmaz, bu olmaz. Amma faydalı qidalar var və biz insan qidalanmasa mümkün deyil yaşamağı. Yaşamağımız üçün qidalanmalıyıq. Və biz sutqalıq o qida tələbatımızı ödəmədiyinə görə, o vitamin minerallı almadığımıza görə bu səfər başlayır orqanizmdə müəyyən fəsadlar ortaya çıxmağa, mədə bağırsaq sistemindən tutmuş, sinir sistemindən tutmuş, hər bir şeylərdə başlayır fəsad yarım. Ona görə heç cür məsləhət görmürəm çaylarla, kapsulalarla, indi daha dəbdədir bu dəqiqə arıqladıcı kofelərlə məsləhət görülmür. Sağlam şəkildə
diyet demeyeyim, sağlam qidalanarı, sağlam həyat tərzini, fiziki aktivliyini, yuxusunu, suyunu, bunlara hamısına, qida rasionuna diqqət etsə, o insan bu deyilənləri etsə, heç dietoloqa gəlsə də, gəlməsə də, bir 5 kilo öz-özlüyünə sərbəst şəkildə arıqlayacaq. Hər şeyin təməlində düzgün qidalanma dayanır. Düzgün qidalanarıqsa, artıq çəkimiz dolmaz, sonradan piyillənmə də baş verməz. Və sonda mənə elə gəldi ki, izləyicilərdən son məsləhətləri də, izləyicilərə daha doğrusu son məsləhətləri də çatdırmaq lazımdır. Elə həkimimizdən başlayaq, sonda nə demək istəyərdiniz tamaşaçılara? Sonda demək istəyərəm ki, yemək üçün yaşamayaq, yaşamaq üçün yey. Bir söz deyim, doktorumuz, kardiyologumuz bayağı çox geniş bir məlumat verdi. Bu, ürəyin, şəkər xəstəsinin gələcəkdə ürəklə fəsadı və ürək xəstəliyin də gələcəkdə şəkərə çevrilməsi. Bu, hələ bir qısa iki xəstəliyin üzərindən biz danışdıq, hansı ki, piylənmə gətirib çıxartdığı. Və inanın ki, bütün o xəstəliklərin elə fonunda immun sistemimiz durur, immun sistemimiz də qidalanmadan başlayır. Hətta virus xəstəliyində belə, artıq biz bunu pandemiyada da gördük ki, immun sistemi başlıca rol oynayır. Ona görə də qidalanmalarına mütləq diqqət etsinlər. Yəni, yemək xatirinə yeməsinlər. Ağızlarına atdığı qidaya bir diqqət etsinlər, mən nə yeyirəm? Əgər keyfiyyətdə qidalanarsa, biz o dediz, nə yeyirik ondan ibarətik. Keyfiyyətdə qidalanarıqsa da heç ona gətirib piylənməyə çıxardar, nə artıq çəkiyə çıxardar. Qidalanma yemək insana xas olan bir xüsusiyyət. Amma hər zaman qidalanmasına bəli, diqqət etsinlər. Pərmin bəy, siz də işte qısa olaraq nə demək istəyirsiniz? Əvvəlcə idman eləməlidir. Bir də əsas olaraq problemlərdən irələ gəlir bizim belə deyək də kökəlmə sindromumuz. Vallahi şükür etmək üçün bu həyatda hər şeyimiz var. Sadəcə biz problemlərə yüklənirik. Elə fikir veririk ki, problemimiz çox. Çalışsınlar, şükür etsinlər, ondan sonra hər şey öz yerini tutur. Çox sağ olun. Məncə, Çiçək, bugün izləyənlərə kifayət qədər düzgün qidalanma, sağlam şəkildə çəki atmaqla bağlı məsləhətlər verə bildik. Onlara müəyyən qədər faydası olacaq. Qonaqlarımıza da təşəkkürümüzü bildiririk ki, vaxtlarını ayırıb gəldilər. Amma gəl bir məsələyə də toxunaq ki, düzgün qidalanmanın, hədsiz dərəcədə çəkili olmamanın bir əsas nüansı var, sağlam qalmaq. Və ikinci planda isə nə dayanır? Düzgün şəkildə, rahat şəkildə geyim seçə bilmək. Bu mütləqdir. Bəli. Bugünkü geyimimizə görə biz də çox rahatıq, çox gözəl görünürük və bunun üçün Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən VIP House mağazasına öz minnətdarlığımızı bildiririk. Siz də istədiyiniz zövqlü geyimləri həm bəylər üçün, həm uşaqlar üçün, həm də xanımlar üçün VIP House mağazasından asanlıqla əldə edə bilərsiniz. Onu da qeyd edək ki, Çiçək, ümumiyyətcə insan nə qədər əvvəllər belə bir dəb var idi, hər kəs daha çox kilolu, daha çox belə deyək də kök olmağa çalışırdısa, indi zaman tamam başqa tələblər üzərində qurulub. İndi bütün xanımlar da, bəylər də daha düzgün, daha fit bədən quruluşuna sahib olmaq istəyir. Amma bundan əvvəl, bundan azadə birinci nə lazımdır? İnsan üçün sağlamlıq lazımdır. Kənardan zahiri görkəm üçün gözəllik axtarışında olmayın, ancaq öz sağlamlığınızın keşiyində qalmaq üçün düzgün qidalanın ki, düzgün şəkildə də həyatı yaşaya bilərsiniz. Çünki bugün bilmirik qidalananda, amma gələcəkdə fəsadlarını artıq zaman-zaman görə bilirik. Bəli, əlbəttə, uzun ömürlü olmaq üçün və sizə ayrılan ömrü sağlam yaşamaq üçün ən əsası düzgün qidalanmaq şərtdir. Buna riayət etsəniz, heç bir xəstəliklərlə məncə üzləşmək məcburiyyətində qalmazsınız. Və mən qonaqlarımıza təşəkkür edirəm ki, bugün səhərin erkən saatlarında öz dəyərli vaxtlarını bizim üçün ayırdılar və studiyamıza gəldilər. Bizi bilmədiyimiz mövzularda, izləyicilərimizi bilmədikləri mövzularda mövzulara aydınlıq gətirdilər. Amma artıq sağollaşmalıyıq Çiçək. Bəli, çünki sabah üçün hazırlıq görməliyik. Sabah üçün hazırlıq görməliyik. Sabah eyni vaxtda bir-birinə maraqlı mövzularla sizlərin qarşısında olacağıq. Hələlik.